Hoş gördük hər birinizi və ölkəmizdə tarixi bir gün yaşanır. Bu gün Azərbaycanda prezident seçkiləri keçirilir. Dövlətimizə və xalqımıza xeyirli olsun deyirik və hamımızın ürəyində bir namizəd var, qəhrəman bir namizəd var və bu layikli namizədin də qalib gələcəyinə bütün ürəyimizlə inanırıq. Sağlam səhət isə öz işinin başındadır. 3 fərqli həkimlə 3 fərqli mövzunu müzakirə edəcək. Hər biri bir-birindən daha aktual və maraqlı odur. İlk həmsöhbətimiz Kamil Şərifov olacaqdı. Uzman neonatoloq və pediatr. Uşaqlarda ən sıx rast gəlinən xəstəliklər haqqında danışacaq. Xüsusən də doğru bildiyimiz bir çox yanlışa aydınlıq gətirəcək. Odur ki, sağlam səhət verilişini izləməyə davam edin. Sağlam səhhət verlişi efirə davam edir və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız uzman pediatr Kamil Şərifovdur. Xoş gəlibsiz, doktor. Xoş gəl və ha. biz həkimizlə pediatriya sahəsində mövcud olan doğru bildiyimiz yanlışlar haqqında söhbət aparacağıq. Doktor, bəzən o qədər yanlış fikirlərə rast gəlirik ki, istər Baya. tamaşaçılarımız arasında bizə yazanlar olur, bəzən əhali arasında sorğu keçiririk, yenə yanlış fikirlərlə biz qarşılaşırıq. Odur ki, istərdim ki, doğru bildiyimiz yanlış ara aydınlıq gətirəsiz. Öz praktikanıza görə, öz təcrübənizdə ən çox hansı doğru bilinən yanlışlarla qarşılaşırsınız? Hansı ki, bu gün də sizi təəccübləndirir. Yəni bir çox məni ən çox narahat edən şey, ıı, hər dəfə bundan danışdığımda özümə çoxlu düşmən qazanıram. Amma bizim məqsədimiz dost qazanmaq yox, doğru bildiklərimizi paylaşmaqdır. Bir çöpçülük. Yad cisim yoxdur deyə bir şey yoxdur. İta eləmir. Burunda da ola bilər ya cisim, qulaqda da ola bilər, tənəffüs yollarında da, həzm yollarında da ya cisim ola bilər. Amma istər burunda olsun, istər tənəffüs yollarında olsun, istər qulaqda olsun, bunu həkimin çıxartması lazımdır. Birinin barmağını təmiz olmayan, gigyenik olmayan, ə, hətta bir ara Instagramda bir paylaşım var idi, bir nənə əlinə sprey sıxır, belə də şeydə Əli. boğazından nəsə güyə üfürür, ney niyə. Yəni bunların olmaması lazımdır. Hindi fikirlə şəhki qızız canın göyüs kürəyin bir çox xəstəliyin bu qədər yayıldığı bir dövrdə. Bir insan gündə 10 dənə, 15 dənə, bəzən 50 dənə şu an ağzını fırur. Və burada heç bir gigiyenadan söz gedə bilməz. Mən burada orada ya cisminin olub olmadığını tartışmıram. İş müdaxilənin özünün səhv olduğunu. Çünki bu xəstəliklərin hamısı tənəffüs yolu ilə damlacıq infeksiyaları deyirlər də bu şəkildə keçir. Yəni durub indi ağıl var, məntiq var da yedib babalaca 3 aylıq, 5 aylıq, 3 yaşında, 5 yaşında uşağa gündə 50 nəfərin, 60 nəfərin ağzına üfrən biyadama dodaqları ilə ağzına burununa öfürməsi hansı məntiqə sığar bilmirəm. Yəni bu da mən yoxdur, eləmiyin demirəm ha. Sadəcə bir bunu fikirləşin deyirəm izləyicilərimizə. Bəsən tamaşaçılarımız yazırlar ki, doktor, uşağın e, temperaturu yüksək idi, hərarəti düşmürdü. Apardıq çöpçüyə, çöpcidən evə gələnə qədər temperatur da düşdü, uşaq yeməyə başladı. Bəs bu möcüzələr necə baş verir? Sizə möcüzədir məbə? Mən dırnaq arasını möcüzə ha, deyirəm bəli. Yəni burada e, indi Belə olur da indi belə də yazırlar. Bəzən də şu an 5 gündür, 7 gündür qızdırması var. Gedirlər o çöpçü sənin bu həkim mənim, o çöpçü sənin bu həkim məndəm. Sən demə bu uşaq leykoz imiş, qan xərçəngi, başqa bir şey imiş. Belə şeylərlə də qarşılaşıram. Ona görə, ona görə. Bir kərə indi ağıl var, məntiq var. Burunda olan yad cisimlər uşaqlarda tək tərəfli iyili, irinli kimə iltihablı axıntıya səbəb olar. Burundakı yad cisimlər nadirən temperatur çıxardar. Qulaqdakı yağ disim zaten temperatur çıxartmaz. Yeryə qalır, yeryə qalır. Tənəffüs yolları və həzm yollarındakı yağ disimlər. Bəzən görürsən ki, bunu ə, hətta bizim biz çox məşhur uşaq cərrahımız da paylaşmışdı da bir 3 il bundan öncəsində. Burundakı yağ disimi üflür burunla. Hara gedəcək? Hava yoluna. Uşaq da ağlayır, dərindən nəfəs alır, oradan keçərkən girir hava yoluna. Xəstəxanaya gedənə qədər beyin oksigensiz qalmışdı. Hər şeyin indisə maşina alanda güvenlik sisteminə baxsaq ki, bunun yastığı, şarı, hava şarı açılacaq mı? Sonra e, nə qədər güvənədir bir maşında öndən qəza eləsəm nə olacaq? Yandan gəlib biri mənə vursa nə qədər bu NCAP-ın o güvenlik testləri var da, bunlardan keçir. Həm də biz bir tibbi yeda hər hansı bir cərrahi müdaxilənin də güvenlik sistemini də diqqət almaq lazımdır. Burundan nəfəsən getdə yolda. Xəstəxanaya gələnə qədər beyin getdi, oksigensiz qaldı. Nə olacaq? Ona görə məncə yəni elmi olmayan, hər hansı bir kitabda əksini tapmayan, indi belə danışaq. Ya bəzən deyirlər e, ki, ə, təbii ki biz təbiətdə olan şeylərdən heç vaxt va vaz keçmirik də. İndi onları heç vaxt inkar eləmirik. Bizim vaxtında nənələrimiz də uşaqları şalı ayağın arasından keçirir, duşağın belinden asıp gezdirirdi. Ben... Bu çıxığı olan uşaqlara da erken dönemde ayakları birbirinden uzaklaştıran o bandajları koyruq, müalicə olunur zaten. Bunun müalicəsi budur. Bu farklı bir şeydi. Ama bir şey unutmamak lazımdır ki, biz, özür istedim kəlmiyə görə, gavurun iPhone'un istifadə edirik. Başka bir telefonun tem, e, tabletini bir şeyin istifade olardı onu alırıq. Ama iş elime gelende, iş tibbe gelende, iş insanlara faydalı şeye gelende köhne yəni mən köhnəlikləri inkar eləmirəm amma amma köhnə elmə sayısını tapmamış ki Bu işin kitabın Burafat yazan insanların məsələət görmədiyi hər şeydə eləyir. Çox təəssüf. Və Bə bəzən ə, olur ki, tamaşaçılarımızla dialoqda qurduğumuz olur deyəndə ki, bəs çöpçüdən gətirən kimi uşaq axa üzünü yaxşı hiss etdi. Təsadüfən ola bilməzmi? Yəni ola bilər, yox olmasın ki, sağlamlıq dövrünə dəyik gəlmiş ola bilər. Ya da indi məntiq var da, indi ə, bəlkə də siz yaxşı bir mövzunu gündəmə gətirdiniz. Əslində bununla mən bir animasiyalı ə, bir bir görüntü hazırlayıp bastında mən də həm sizə göndərərəm həm özümdə paylaşaram. Eee çünki bu çöp dediğimiz, yazıcım dediğimiz şey bir şey var. Yəni bunu sən çöp deyə bilərsən. Eyni şeyə çörəyə rusca bir fərqli ad bir add deyilir, ingiliscə fərqli, başqa bir dildə fərqli və Azərbaycan dilində fərqli bir add deyilir. Elə deyilmi? Nə deyirsən deyə burada bir yazıcımdır. Da bunun tibbi adı yazıcımdır. Bu ola bilər. Bunu kimsi inkar edə bilmir. Amma yazıcımı da ha Buna bir şey demirəm. Biz getdik atramqulaq burn boğaz həkiminə, bunun burnundakı yad cismi görə bilmədi. Belə bir şikayət ola bilər. Buna bir şey demirəm. Amma, yəni görə bilən yüzdənlə bizim məstəkdəşlər də var. Təbii ki, yaxınlığın yanlış olduğunu qeyd edirsiniz ki, ki, daha böyük fəsadlardan səbəb. Yer, doğru yerdə, doğru zamanda və doğru yerdə olmaq lazımdır deyirəm. Bəli. Bir də bu yaxınlarda sosial mediada bir görüntü yayılmışdı. Validentlər 6 aylıq uşağa banka qoymuşdular. İstərdim buna da münasibət bildirəsiz doktor. İndi belə deyim də, eee, efirdə çox çətin cavab veriləcəyini şəxsi ə, daha rahat danışaram. İndi insanların qarşısında daha çətin olar. İndi banka qoyduğumuz şeyi Yəni danışdığımız şey Kimsə də bu gündən sonra cəhd etmək istəsə etməsin. Banka dediyimiz şey nədir? Bəli. Lokal olaraq neqativ təzyiqlə Bir qan dövranının dəyişdirilməsi. Ondan keçmişdə bir autohemoterapiyə deyilən bir, auto bir şeylər var idi. Yəni qan alıb qanı vururdular. Belə bir şeylər var idi. Dəndi yani bilmirəm nə qədər var. Yəni mən uzun müddət xarici də olduq müddətdə belə şeylərlə qarşılaşmadım. Ölkədə durum necədir bilmirəm də. Amma bundan keçmişdə belə bir şey ən azından tələbəçiliy illərimizdə belə şeylərlə qarşılaşırdıq. O banka dediyimiz şeyin ağarı özü o damarlardan qanın çölə sızmasına Yəni toxum arasından sızmasın, o neqativ təzyiq olaraq orada yandırılıb e, banka qoyulduğunda, bu orada bir iltihaba səbəb ola bilər. Dolayısıyla iltihab olan yerdə nə olur? Qan dövranı artır. Dolayısıyla oranın bir qan dövranının artmasına səbəb ola bilər. Amma elmə olaraq, elmə olaraq bunun bir faydası varmı, yoxmu e, tartışmalıdır. Bəs ə, belə deyək yəni, ki, Yəni mən deyim ki, Əhməd əsən ki, bir həkim olaraq belə bir şeyə necə baxırsan, bir 6 aylıq uşağa, 1 yaşında uşağa, 2 yaşındakı yaşında uşağa mən çox da Türlər demiş isti baxmıram, sıcaq baxmıram. İsti baxmırsınız. Bəs zərəri ola bilərmi 6 aylıq uşağa, 5 aylıq uşağa? Məncə bankanın zərərini bir tərəfə burax. Əsas xəstəlinin diaqnozu gecikdiyi üçün hətta bəzən xəstənin itirilməsinə beləsə 40 temperaturu var götürüb banka qoyurlar. O isə ki bir bir dəqiqə qızılca çox yayılıb. Qızılca da sepsis sisteminin, getdi böyrəy yolu infeksiyası, yol infeksiyasıdır, böyrəy infeksiyasıdır. Sən bu uşağa diaqnozunu qoyma bankanı qoyverəndə ki mən meningit gitməyə icazə edəcəm. Şey, Diaqnoz qoymam. Sonra meningitdən septik şoka da gire bilər, itirilə də bilər. Böyrək yolu, sidik yolu infeksiyasından xəstənin böyrəkləri o 2 gün, 3 gün, 5 gün müddət gecikdiyi üçün böyrəklər dializə qədər gedə bilər. Ona görə təbii ki zərər ola bilər. Yəni adın qoymadığımız mənə xəstə gəlirdi ki, doktor bu uşağın boğazı ağrıyır. Deyirsən ki, boğazı ağrıyır. Baxırsan boğazına, sadəcə boğaza baxmırsan ki, boğaz ağrısı ilə gələn uşağın qələcəyinə də baxırsan. Niyə? Çünki Boğaz ağrısı bir kan enfeksiyonunda bir spesifik enfeksiyonda bir lökosun da qan xərçənginin də əlaməti ola bilər. Boğaz şi biri indiibdi hə. Bir baxırsan ki, limfalar böyüyüb, qaraciyər böyüyüb, demək ki bunda başqa bir şey var. Bir boğaz ətinin şişməsi, boğaz infeksiyası sadəcə boğazdan məhdud qalmaya bilər. Bir çox sistemin xəstəliyinin də əlaməti ola bilər. Ona görə öncə Kamil Şərifov adın qoyasan, xəstəliyin qrupunu e, deyəcən, ona görə də müalicə verəcəksən. Bəzən bir mövzuya daha toxunum. Bir də temperaturla əlaqədar. Ölkədə çox ciddi bu hardan gəlirsə bilmirəm. 2 gün, 3 gün temperatur düşürücü ver, düşməsə həkimə gedərsən. Belə bir şey yoxdur. Türkiyədə də belə bir inanc var idi açıq. Orda e, çalışdığımız dövrdə də, qardaş, az öncə nə dedim mən? Ha? Xəstə böyrək infeksiyası keçirir. Xəstə menin getdi. Sən 3 gün temperatur düşürücü verib üzr istəyirəm ki, elmiyə. Əgər yaşasa gedərsən, akiba. O zaman belə demək lazımdır. Belə şey olarma? Əgər səbəbini bilmədiyimiz uşaqda qızdırma var. Bəli. O zaman zaten həkimə getmək lazımdır. Bir an öncə. Çünki bir böyre infeksiyası gecikər 3 gün çox ciddi bir vəziyyətdir. Səbəbini bilirük. Səbəb bilmək nə deməkdir, könxanam? Xəstə asqırır, öskürür, burun axır. Aktivliyi normaldı. Yəni oynayır normal. Nəfəs darlığı yoxdur. Hə bu xəstəyə yüngülvari tənəffüs sistemi infeksiyası, kəskin respirator xəstəlik deyib 2 gün, 3 gün, 4 gün arası, şey, e, təbii ki, antibiotik istifadə etmədən temperatur düşürücü verib 2 gün, 3 günə, 4-3 günü keçməyəcək deyiz diyə bilərsən. Amma səbəbini bilmirsən, uşaq bütün günü yatır ya da yatmır. E, Səbəbi mənim quru qızdırması var. Az öncə dediyim kimi. Belki is bunda sürətlə inkişaf edən bir menenjitdir. 12 saat sonra şokda olacaq xəstə. Ona görə eyni mövzuna təkrər-təkrar oldu biraz. Amma qətiyən və qətiyən qızdırma deyib keçməmək lazımdır. Qızdırmanın altında çox ciddi problemlər də çıxa bilər. Bir də doktor, doğru qeyd etdiniz, ölkəmizdə qızılca bu fəsildə ən çox yayılan xəstəliklərdən biri oldu və Çox təsvir olsun ki, məktəblilə uşaqlar bu belə itirdik biz bu qızılcıyə görə. Və ə, amma qızılcı ilə bağlı da fərqli fikirlər var. Daha doğrusu xurafat var deyə bilərik. Məsələn, uşaq əgər qızılcıdsa, qırmızı don geyindirmək lazımdır deyənlər olur. Gözünə qırmızı sap qoymaq lazımdır. Yaxud qırmızı alma vermək lazımdır. Sarı oğlana sarı paltar geyindirmək kimi. Hə. Bəli. Mənim də münasibətinizi öyrənmək istərdim. Bu qırmızı donla Bak, nə əlaqəsi var bu xəstənin? Şey Bəli. Kamil doktor, Əhməd doktor, Əli doktor, Vəlid doktor, Məmmədəğa doktor, fərq eləməz də. Burda mənim fikrim Əhmədin, Məmmədənin fikri önəmli deyil. Önemli olan bununla əlaqədar ana kitablar, ata kitablar və dünya səviyyəsində bu işi idarə edən mərkəzlər nə deyir və burada oturan adam nə qədər ona əks etdirir. Bəli. Bəzən görürsən də ucuz reklamlar da olur. yani elmi olmayan görürük de böyle şeyle de da. Ona göre, ona göre bu kadar kızılcağın yayılmasının bir sebebi var. Ben söyleyeceğim küsenler de küssün. Bazı, bazı özünü bilmez insanlar durup peyvan vurdurma beli oldu, bunu eleme beli oldu, bunu eleme beli oldu. Ciddi şekilde peyventten imtina var. qarşılaşır o. Neçə dəfə Peyvənd düşənin başına bir problem gəldi Qızılcada? Heç birinin. Neçə dəfə Göyəskürəkdən uşaq zərər gördü, Peyvənd düşükləri deyirəm? Heç, heç biri. İndi bu işin qaynağı Hətta Qızılcada öləm uşaqların heç birinin peyvənd olunmadığını Ay, bildirdilər. Ay, səhv bu qədər Bən... bəsdir. İndi Qızılca xəstələndi, sağaldı. Problem olmadı. Hamımız mutlu-mutlu ha, hə, problem olmadı, biz Qızılcanı atlatdıq. Qızılcada ən qorxduğumuz şey nədirsə bilisinizmı? 3 il, 5 il, 7 il, 10 il təxminən də. Keçəndən sonra durub-durarkən əzələ gücsüzlüyü, halsızlıq, yorğunluq, bionurğa beyin mayesinə baxırsan ki, qızılca titrelləri müsbətdir. Və, və e, görürsən ki, görürsən ki, il yarım, 2 il daxilində göz görə-görə əri bitirələr bu uşaqlar. Mən heç də SSP-dən, yəni o xəstəlikdən sağalan bir dənə uşaq görməmişəm. Azdımı? Az deyil. Qızılca keçirən uşaqlarda ölkədən ölkəyə, yaşdan yaşa, şey, ildən ilə fərqli olmaqla birlikdə 3000-dən 10000-də birdir. 10000 deyəndə çox gələ bilər, ya da 3000 deyəndə çox gələ bilər. Bütün dünya 2500-dən anadan gəlmə zobxəstəsi ilk 1 ayda diaqnozu qoyulub müalicəyə başlamayan heç bir uşaq keçməsin deyə hər uşaqdan topuq testi elətdirir dünyanı inkişaf eləmiş öyrəkir. Niyə? Çünki 2500 uşaq birindən anadan gəlmə hipotroid olur. Bunun ilk 1 ayda diaqnozun qoyub müalicəyə başlamayanda xüsusilə 2 ay keçdimi bu uşaqlarda qarışısalmaz ağız zəifliyi, kritin nevroloji kritinizm yaranır. Yəni skrining testlər dediyimiz şey və ələxəstəliklər var ki, topuq testində baxılan 80 min doğumda birdir. Amma buna baxırsa, niyə? Çünki biri uşağın həyatını qurtarmaq üçün. Sən 1000 də uşaq doğulmuş şora bu çanaq oynağını üzəllətdirirsən ki, ultrasəs müayinəsi bir də onun vaxtında diaqnozunu qoyasan ondan gəlmə yani. bu çıxığı ilə ilə gələcək əməliyyat biri qaçılmaması üçün yani. bir deməyi indi bundan keçmişdə atalarının analarının 15-20 dan uşaqı olurdu. İndi hərən bir də uşaq olur ya da iki də uşaq olur. Sən biri elə bir heç kəsin elə bilədiyi lüks, lüksü yoxdu. Ona görə peyvənd vurdurmaqla təriki peyvənddən sonra temperatur çıxa bilər. Peyvənd nədir? Mikrobun bir parçası ya öldürülmüş ya zəiflədilmiş mikrobtur da. Mikrob nağarır yani. bədənə girəndə iltihaba səbəb olur. İltihab nağarır, qızdırma temperatur yerli ola bilər, sistem ola bilər. Ağrı, şişlik, funksiyanın pozulması, bu tərs, e, qızarıqlıq kimi əlamətlərlə özünü göstərir. Təbii ki, peyvəndin yerində qızartılığın olması buna görə ola bilər. Bunu kimse olmaz demir. Əli. Peyvənddən sonra temperatur çıxa bilər, amma Evdə temperatur düşürücümüzü tuturuq. Peyvənddən sonra temperatur düşürücümüzü də düzgün şəkildə veririk. Ehtiyac olarsa, hə, rutin verməyə də ehtiyac yoxdur. Hə temperatur çıxdı, ağrı, huzursuzluq. Çünki sən peyvənd verərək əslində o mikrobun bir parçasını, qolunu, ayağını, gözünü bir yerini sən bədənə verirsən. Özün iltihab yaradırsan. İndi sadə bir məntiq var da. Mikrobun qolunu, əlini, gözünü sən bədənə verirkə temperatur çıxır, bir tərəf şişirsə, görənə xəstəliyi keçirsə, nə olacaq? Və Fikir bunu şey. istəmirsən, amma nə ola biləcək, hansını istəmirsə, ola biləcək, onu qəbul etməlisən. Görürük də indi hamımız ıı, indi tam uzun müddət xaricdə olsoq da 1 ildən çoxda Azərbaycanda yox. Ölkədəki durumu görürük. Və sonra da belə deyim də, biraz duyğusal olacaq. Az öncə dediməyə qızılcağın 3-5 il, il sonrakı ağırlaşması. Elə bir şey başına gələndə ata ananın gözünə baxanda, onun gözündəki o məyusluğu görəndə, peşmanlığı görəndə ki, mən niyə belə işbazlara, boş danışan insanlara üzəstirəm məsəliyəcəm. Uyaraq uşağıma vaxtında bunu ilətdirmədim. İndi göz görə görə, indi internet var, texnologiya var. Xəstə isəsə SSP-yə diaqnozu qoyursa, diaqnoz qoyandan sonra açır yazırkən 1 il, il, yarım il daxilində yavaş-yavaş, əriyər-əriyə, göz görə görə itiriləcək bu uşaq. Və bu arada bu xəstəlik nə olduğun bilməyənlər üçün Doktor House serial var xarici. Bilmirəm izləmisizmi? Onun 1-ci bölməsi zaten bunun üzərindən gedir. Orda sağaldığı kimi interferonla sağaldığı kimi bir mövzu var, amma HSP-dən sağalan uşaq, yəni açıq deyim ki, çox nadirdir. Çey, olmur praktik olaraq hal-hazırda indi yox səviyyəsindədir. Ona görə mən buradan bəlkə də izleyen izleyicilərə verə biləcəyim ən əhəmiyyətli mesaj uşaqları peyvəndsiz buraxmayın. İkinci, eee, qaynağı olmayan, mənbiyi olmayan ya da adı mən bir adamı bir şey deyəndə baxaram ki, hə, bu nədir? Və bu, burada bizim səhiyyə sistemimizin də günahı var ha. O günlərin bir xəstə var. Demişəm peyvənddən vurdudurax. İndi bizdə bəzi səbəblərdən vurdura bilmədi, özəl xəstəxanadır. Gedib başqa bir xəstəxanaya. Orda bizim məstəkaitlaşımız deyib ki, bunun göbəyin yırtığı var, yırtıq olduğu üçün buna peyvənd vuran mara. 2 ay əvvəl peyvənd vaxtı gələndə uşaq göyəs kretdə nömrədə döndü. Nə demək istədiyimi? Bəli. Yəni ölümdən döndü o uşaq. 2 ay əvvəl vurulsa idi o peyvənd çox güman ki, indi 2 ayda tam qoruyuculuq 100% təmin olunmasaydı bir dozeyinə, amma çox yüngül keçərdi. Belə bu şeylər başına gəlməzdi. Nevroloji problemi olan uşaqlarda ciddi şəkildə peyvənd əksikdiyi var. Yəni orada bir az mən biz səhiyyəçilərində, başda mən Bə. olmaqla günahlandırır. Bir uşaq uşaq serebral iflicidirsə, bu uşağın xüsusi ilə peyvətlənməsi lazımdır. Çünki bu zaten doğru-düz hərəkət edən, mərca bilmir, immuniteti istər istəməz, o aktivliyi yetər qədər olmadığı üçün normal qaçaq oynayan, normal qidalanan uşaqlar kimi olmur. Ən əsası, uşaq serebral iflicidir yə da bir nevroloji təhlisi var. Bu uşaq zaten tüfəcəyin belə bəziləri doğru dürüst tuta bilmir. Ən azından ağız suyu, bir sürü şey ciərinə qaçır, bir sürü problem olur. Bu uşaqlar daha çox risk qrupuındadır. Bunların peyvənd mütləq olunması lazım. Bizim həkimlərimizin ən çox ehtiyat etdiyi, ən çox qorxduğu peyvənd AKADS peyvəndidir. Yəni ondan çox ehtiyat edirlər. Xüsusən də əgər uşaq balaca vaxtda bir febril qıcı olma keçiribsə, yaxud bir epilepsiyası varsa, hətta bəzi nevroloqlar özləri də tövsiyə edirlər ki, mümkündüsə AKADS peyvəndini Yox, onda mən getdi yəm belə bir şeyi qəbul eləmən mən yox, mənim fikrim önəmli deyil. Bəli. Amerikan Pediatriya Akademiyası belə bir şeyə qəbul etmir. Peymentdən sonra ensefalopatiya dediyimiz bir durum var. Xəstə 3-5 gün kommada qaldı, bir şey oldu. Bu da milyonda 1 idi. Yəni belə deyim də, mən elə bir vaka bəlkə bir də eşitməmişəm. Yəni mən eşitmək görməyə boş ver, eşitməmişəm. Bəlkə milyonda 1 ya da 100-də nadir belə bir şeylər ola bilər. O o olma ehtimalı var. Amma sən peyvənd keçirməndə ana xəstəlikdə nələr-nələr başımıza gəlir? Bu heçbunu keçdirir. Ensefalopatiya yaranması, kooma, toz durumun ortaya gəlməsi xaricində peyvənd üçün heç bir sidurğa, heç bir e, bu xəstəliklə əks e, göstərici. İndi bir şey deyim də, de, selüllər peyvəndlər var, aselüllər peyvəndlər var. Selüllər peyvənd nə deməkdir? Akades selüllər göyəskürək peyvəndidir. Yəni aydaşdırıl, yəni öldürülmüş göyəskürək peyvəndidir. Bir də Aselullar peyvəndləri var. Aselullar dediyimiz, yəni o, o aytaşdırılmış, sadəcə immunitet yarada bilən, bədəndə müqavimət yaradan peyvəndlər var ki, hə, akademiyadan indi siz add çəkdiniz deyə çekirəm mən evet. normalda add çəkməməkdən yanayam. Hə, eee, bundan qorxursan, get aselullar peyvənd vurdudur. Kimdir ki səni əlindən ala? Elə deyilmi? Bir də doktor çox yayğın belə yanaşma var bizim ölkəmizdə. Uşaqlarla bağlı da bunu tətbiq edirlər, böyüklərlə bağlı da tətbiq edirlər. Sistem. Uşağın temperaturu qalxdı, həmin sistem. Uşaq öskürdü, sistem. Asqırdı, sistem. Hətta bunun üçün heç həkim müayinəsinə də ehtiyac duymurlar. Uşağın temperaturu var, bir sistem yazır, bir tibbadısı qonşuda olur, qohumda olur və gəlir o sistemi qoşur, deyirlər sistemlə də uşaq düzəldi. Az yaşlı uşaqlara sistem qoşula bilərmi özbaşına, həkim təyinatı olmadan? Bir neçə mövzu var. Onlar olmaz demək çox çətin bir şeydir. Xəstə ağızdan qidalanmır, qusu, qarnı gedir. Bu xəstədə zəət həm maye itirib, yerinə qoymamız lazımdır. Amma 5 kiloluk uşağa veriləcək maye 15 kiloyla eyni deyil, 3 qat arada fərq var. Bunu bilən bir həkim kilo başına dehidratasiyanın səviyyəsinə görə 1 Gündəlik ağızdan qidalanıb bilmir uşaq. Alması gərəkən mayenin hesablayırsan, itirilmiş mayeni hesablayırsan, bir də bu müddətdə davamlıdan itkini hesablayırsan, buna görə uşağın ehtiyacını qarşılayacaq maye verilir. Ağızdan qidalanıb bilməyən uşaq temperatur var. Buna sən damardan verə bilərsən o temperatur düşürücünü amma yüngül gripdi ya da mən buna bir sistem taqdırdım açıqlanacaq da mən, mən öz xəstələmə dəmişə şey deyirəm e, ki bu gripdi e, əskürür, öskürür, yey bilən ağızdan dərmanı bir saat gözləyəcək uşaqdır. İş dərman temperatur çıxmadan düzənli saat-saatında temperatur düşürücülərlə temperaturun kontrol altında olduğunu uşağa belə bir şeyə çox da ehtiyac yoxdur. Amma xəstə pnevmoniyadır, xəstə qastroenteritdir, yey bilmir, içə bilmir. Burada da həkim O mayeni az önce saydığım kimi itirilmiş maye varsa o hesablanacaq. Davam edən itkiləri hesablayasan, bir də fizyoloji ehtiyacı hesablayacaqsan. Burada sadəcə maye yox, duzunu, şəkərini hamısının bu üçünü əsas alaraq hesablanır ki, bu da ayrı-ayrılıqda bunu hesablaya bilmək üçün əsasından bir oylu <laughs> oxunmaq lazımdır. Oxunmaq lazımdır. Tamam. Yani. Ona görə də ciddi bir təcrübə gərəkdir ən bir şeydir. Ona görə də ona görə də həkim məsləhəti olmadan Bəli. Ben öz başına bu şeyləri eləmirəm. İndi mən evdə çox qarşılaşan. Bəzən damardan hətta sistem daxilində antibiotiklərin verilməsi ilə də qarşılaşıram. Verdin anafilaksiyaya gedir. Neyniyəssə Nə, şişti bu dilçəyi, tutdu boğazını ambulans gələnə qədər. Bu xəstənin intübədən yeməy olması, çünki şişib boğazı tutulubdur ona nəfəs borusuna şlankı necə yerləşdirərsə çətin olur. Nə demək istədim ona görə Evdə bəzi tətbiqlərdən qaçmaq lazımdır. Hə, başqa bir şey var. Xəstəminin yitdi. Minin git müalicəsində sadan ağızdan dərman verə bilmərsən ki, onu xəstəxanaya yatırıb yaxın izləmdə həyati göstəricilərini, nəbizini, saturasiyasını, təzyiqini, sidik çıxışını, bəzi qan dəyərlərini bunları yaxın nəzarətdə tutaraq, yaxın nəzarətdə damardan bəzən bir antibiotik getmir ki, antibiotik qeyində verə bilərsən. Bəzən viral bir şey düşünsəsən, virus dərmanları damardan, ağızdan Həni. verilməz. Bunu verməz də hakim olmam. Ona görə ona görə də de, ona görə də. Yəni öz başına ha, e, ya da başqa bir şey də de deyim. Bu Şu şuan temperaturu var. Ən sadəsindən boğazı şiyibdi. Biz temperatur düşürücünün sisteminin içinə qoyduq, verdik. Elə də yoxmu? 6 saat sonra zaten bədəndən atıldı mı, yenə çıxacaq ki temperatur. Həmayə alma biraz daha indiki gün üç gün yeməyən uşağa biraz qan sulanır, qatılaşmış qan biraz rahatlatır. Ona görə verməyin demirəm. Çünki biz özümüz də bəzən görürük ki, uşaq halsızdır, yorğundur, həm damar yoluna girmişkən bir qan dəyərlərinə baxaq, həm bir mayə verək qanı bir köbüt dəyişdinə, qan durulaşdırma deyəndə o aspirinlə də durulaşdırmanı demirəm. Yəni bir mayə verə həcmini azaldaq da, həcmini bir, həcmi bir artıra. Çünki qan Ən çox su hardan itirən hər şeydə, ən çox soxan orqanlardan. O da qandır. Təbii ki, qan biraz qatılaşır, toxumaların qan dövranı pozulur. Maye sin vermək lazımdır. Ehtiyac Həni. olan hallar olur. Amma xəstədə ehtiyac varsa, qrip olmuş, asqran öskürən uşağa maye verərək əslində bəzən görürsən ki, xəstə normal qidalanan bir uşaqdır. Hidrasiyadır deyirlər. Bədənin maye durumu normaldır. Bu uşağa sən kontrolsuz maye verərək, ağ, məsələn, pnevmoniyada, bronxitdə ağız yolları maye ilə yüklənməsinə də səbəb ola bilərsə. Onan yerə bu təcrürlərdə mütləq professional biri ilə məsləhətləşmək lazımdır. Bəli, bəs sən, xüsusən də əgər evdə nənə varsa, baba varsa, adətən deyirlər ki, biz beş uşaq böyütmüşük, heç uşaqlarımızı səkim yolu tanımayıblar. Uşağın əgər ə, yüksək hərarəti varsa, nə edərlər? Sirkə ilə aspirinini qarışdıranlar, uşağın bütün bədənini bununla. Yox, ovuşdurarlar və tərlətməyə çalışarlar, qapı pəncərəni bağlayarlar, qalın geyindirərlər ki, uşaq tərləsin. O uşağın orqanizmində nə baş verir? Uşağı tamâmən hə. soymaqdansa incə bir təbəqə bir şeyin olması biz qalmasın məsləhət görürük. Tamâmən soyanda üşüyür, üşüdüyü üçün titrir. Titriyincə də isti istisdəsəli artar. Amma temperaturu olan xəstəni isti mühitdə, xüsürətübətli mühitdə qalmasını da çox istəmirik, çünki istini bədəndən xariciyə necə verirsən, dəridən buharlanma yolu Bəli. ilə verirsən də sən buxarlanmanın qarşısını alırsan o qədər də olmaz. İstisi olan uşağa soyuq tətbiq də olmaz. Niyə? Buzlu suya sokurlar bəzən. Bəli. Əlimizi buzlu suda uyanda titrəməyə başlayırıq. Sən uşağı soyursan buzlu suya titrəməyə başlayır. İstisitesi səhli biraz daha artır. Hə, ılıq vannalar ola bilər. Ilıq vanna dediyimiz 35 dərəcədə. Yəni bədən temperaturu normal 36, yarım 37,5 deyilmi? Sən 35 dərəcə qoy, 36 dərəcə vanna kimi eləy bilərsən. Çünki bir dərəcə biraz ə, istər istəməs düşməsinə bədənin mexanik olaraq səbəb olur. Amma mən bu misalı verirəm, yenə verəcəm. Yanan bir sobanın demirinin üstəsən su tökməklə uzaqbaşı biraz soyuya bilər. 3 dəqiqə sonra yenə isinəcək. İçində odun üstünə su tökmək lazımdır. Məntiq var. Riyaziyyat, fizika, dünyanın heç bir yerində ya da kainatın heç bir yerində dəyişmir. Sən odunu söndürməlisən. Yanmağı söndürməlisən. Yəni o dərmanı bir şəkildə alacaqsan bədənə. İsti salı duracak. İsti salı durunca hemen temperatur evet. düşer mi? Düşmez. Çünkü sen çaydana yanan, kaynayan evet. çaydanı götürünce iki dakika sonra buz kimi olur mu? Yok. Dermanı verenden sonra kana gelecek, mediye geçecek, beyine gelecek, temperatur hemen düşmez ki az bir saat geçe. İsinmiş beden soğuyacak. Yani bu biraz bu şeyler Son bir çok e, ters ki. Riyaziyet, fizika bilgilerimizin de biraz e, şey e, Çox xamımız, bəlkə də məktəblərdə öyrənmişdir, sonra heç kəs bunu təkmilləşdirmir. Ondan qaynaqlanır biz. Bəli, doktor, son bir sualına da söhbətimizi yekunlaşdıraq. Çünki bununla bağlı tamaşaçılarımızdan çox suallar alır. Əgər uşağın temperaturu 38-dirsə, 39-dursa, nə çox qalın geyindirmək olmaz, nə tam soyundurmaq olmaz. Soyuq-soyuğa da çıxartmırıq. Orta aşağı, yuxarı, orta temperaturunda bəli, orta bir geyimdə biz bunu saxlaya bilərik deyirik. Dərmanını veririk. Dərmanı verib. Dərman vermədiyimiz müddətəcə yanan peçinüstə su tökmək kimidir qaynar qaynayır. Qaynıyacaq, soyuyacaq, 3 dəqiqə sonra yenə içəri yanır axı. Bu istisalı durdurmaq lazımdır. O, odun üstünə, qazın üstünə, nədirsə də o alovun üstə su tökməyə lazımdır. Bu bir müalicədir. Gəldiyinizə görə təşəkkür çox edirəm doktor, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız uzman pediatr Kamil Şərifov idi və efirimiz isə digər qonaqla davam edəcək. Verilişimizə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim toksikoloq İsmail Əfəndiyevdir. Hoş gəlibsiniz, doktor. Və biz qonağımızla dəm qazı zəhərlənmələri haqqında söhbət aparacağıq. Doktor, nə üçün dəm qazından insanlar zəhərlənir və ölür? Orqanizmdə nə baş verir? Ə, bilirsiniz ki, insan orqanizminin ən vacib bir maddəsi bu oksigendir. Oksijensiz insan orqizmi hüceyrələr fəaliyyət göstərə bilməsidir. Təsəvvür olsun ki, havada dəm qazı olanda bizim orqanizm, bizim qırmızı qan eritrositlər oksigen əvəzinə özünə karbon monoksid, yəni dəm qazı birləşdirir. Bu maddə, bu birləşmə oksigen daşıyıcısı deyil və bununla orqanizmində çox güclü oksigensiz vəziyyət, yəni hipoksiya yaranır, nəticədə də ağır zəhərlənmə baş verir. Bəs nə qədər müddətdəm qazının təsirinə məruz qalmaq lazımdır ki, sonda ölümlə nəticələnsin? Bu onun havada qatılıqdan asılıdır. Artıq çox az konsentrasiya lazımdır ki, insan şuu dəyişsin. Yəni ki, bizim normada, hətta o insanlar ki, siqaret çəkirlər, Onlarda 10 faizə qədər qanda karboksihemoqlobin var. Bu zəhərli bir maddədir. Amma o insanlar ki, hansı ki hamam otağına girirlər, kifayət Həni. qədər orada oksigen olmur. Qaz yanır, nəticədə də natamam yanma məhsulları, yəni karbon monoksid dəm qazu əmələ gəlir və çox qısa zamanda qanda karboksihemoqlobin səviyyəsi 20%, 30%a çatan kimi insan şunu dəyişir, 50% artıq bu ölüm bir dərəcədir. Yəni bu cəmi bir neçə dəqiqə ərzində baş verə bilərdi. Hətta bir neçə saniyə baş verir. Hərmən isə bir misal çəkə bilərəm ki, Buyurun. indi 30 il praktikada ə, belə xəstələr hər il yüzlərlə gəlir və demək olar ki, o insanlar ki, dəm qazından sonra aylarla xəstəxanadan eyni söz deyirlər ki, "Hə doktor, hamam otanda olmuşam, kinmişəm. Nəsə hiss elədim, özümü yaxşı hiss elədim, başım ağrıdı, ürəyim bulandı." Hə fikirləşdim ki, zəhərlənmişəm, amma sonra dedim ki, ev yox bir, bir də yunum sonra çıxım. Və bunu bilmək lazımdır ki, sizin heç yarım dəqiqə orada vaxtınız yoxdur. Ola bilər ki, əgər siz artıq birinci dəm qazının ilkin əlamətləri hiss elədiniz, sizin 5-10 saniyə var ki, siz o mühitdən çıxasınız. Ondan sonra uşun poz olacaq, koma olacaq və ondan sonra siz orada hansı vəziyyətdə o zəhərlənmə nə ilə nəticələnər, onu heç kəs bilmir. Mən neçə dəqiqə sonra sizi orada tapacaqlar, o da sual altındadır. Evdə başqa bir adam varmı, yoxmu? Tək yaşayan insanlar da olur. İlkin əlamətləri nələrdir? Burada birinci növbədə ümum toksik əlamətlər çıxır. Yəni ki, hipoksiya əlamətləri, halsızlıq, başgicəllənmə, baş ağrılar, ürəkbulanma, belə hallar baş verirsə, hansısa qaz syanın hökm olmasın ki, hamam ola. Ola bəli. bilər ki, xona da olsun, mətbəx də olsun, bəli. ola bilər ki, bəli, ola bilər ki, evinizdə ya bağ evinizdə hansısa qazla işləyən başqa cihaz var və əgər siz belə bir əlamətlər özünüzdə hiss edirsiniz, dərhal O qaz avadanlığı söndürülməlidir, qapılar, pəncərələr açılmalıdır və çünki yeganə bir şey təmiz havadır. Yəni əgər kimsə bu qırdəm qazının təsirinə məruz qalıbsa, hələ huşu özündədirsə, özünü pis hiss edirsə, ailə üzvləri qeyd etdiklərinizi etməlidilər, deyilmi? Təcili yardıma qədər hansı dəstəyi göstərmək lazımdır? Burda söhbət çox maraqlı bir haldır ki, qırdəm qazı zəhərlənmə bir mərhələli yox, iki mərhələli zəhərlənmədir. Mən necə Yə, yəni, sadaladım ki, ilkin qangi paksiyası, yəni ki, karbon monoksid nəticədə olan qanda zəhərlənmə baş verir və onunla insan xoş dəyişir və komaya düşə bilər. Amma yəni, çox qısa müddətdən sonra o birləşmə parçalanır. Bəzi hallarda insanlar xübərpo olunur və hətta xəstəxanq qovmaları özləri sakitləşirlər ki, yəni, artıq zəhərlənmə keçib Bundan sonra da bundan sonra heç bir şey olmayacaq. Təsəvvür elə olsun ki belə deyil. Bir neçə müddətdən sonra zəhərlənmə ikinci mərhələyə keçir. Artıq hüceyrə hipoksiyası, yəni hüceyrə daxili oksigen miqdarlığı pozulur və bununla çox pis, ağır və uzun çəkən nevroloji ağrılışmalar inkişaf edir. Yaddaşın zəifləyir, görmə qabiliyyəti zəifləyir, çox uzun müddətli baş ağrıları ola bilər və sair və sair. Ona görə belə hallarda hətta qısa müddətli huşun itirməsi varsa burda hökmdən həkimə müraciət olmalıdır. İlk yardım isə burda birinci növbədə mən necə dedim? Burda bütün qaz cihazları söndürülməlidir. Əgər xəstə nəfəs hüvaziyyətli, hüvaz dəyişilibsə, burda birinci növbədə tənfüs yollarının hava keçirməsi bərpa olunmalıdır. Yəni ki, normal çünki çox hallarda bu insanlar hətta zəhərlənmədən yox aspirasiyadan dünyanı dəyişdirirlər. Yəni ki, belə olur ki, həmin hallarda insan ürəyi bulanır, qusmaq istəyir. O həmin qüsumlu kütələr düşür tənəffüs yollarına və ondan sonra bu adam artıq ə, yəni ki, zəhərlənmə və ölümlə nəticələnir. Belə hallarda birinci növbədə tənəffüs yolları bərpa olunmalıdır. Ağız təmizləməli, dil çıxarma aldıb bayıra. Ondan sonra isə insan ə, belə oksigen təminatı bərpa olunmalıdır. Doktor qeyd etdi ki, bəzən olur ki, qısa müddətə dolsa əhvali özünə gəlir, huşu özünə qayıdır, amma ikinci mərhələ zəhərlənmə baş verir. O zaman insanlar düşünür ki, artıq ə, belə deyək də təhlükə sovuşdu, şəxs özünə gəldi, huşu özündədir, özünü yaxşı hiss edir. İkinci mərhələ zəhərlənmənin əlamətlərini görəndə bunu da dəm qazı ilə adətən bağlayırlar mı, yoxsa düşünürlər ki, başqa bir səbəbdən yaranır bu əlamətlər? Bəzilər bağlayırlar, bəzilər bağlamırlar. Bəzi halda olur ki, hə ey yaxınlaşırlar xəstəxanaya heç düzgün anamnız vermirlər. Nevroloji əlamətlər başdırdılar. Verməyə ki, nəsə son vaxtlar başa rılar, test-pes baş verir, yaddaşım pozulur, nəsə pis görürəm, qulağım pis eşidilir. Yəni müxtəlif, çox müxtəlif ə, nevroloji əlamətlər. Sonra isə məlum olur ki, tutaq ki, 1 həftə, 10 gün bundan əvvəl dəmqazı ilə zəhərlənmə baş veribdi. Qısa müddətli uşun dəyişilməsi olmuşdu. Fikir verməyiblər, yardım edə bilməyiblər. Ondan sonra da bebelə hal, üzü ağırlaşma kimi fəsadı kimi üzə çıxır. Bəs ilk halda hər halda təcili yardıma da müraciət etmək lazımdır, deyilmi? Sözsüz təcili yardım da gələənə qədər yenə də burada özünü itirmək lazım deyil. Yəni ki, əgər xəstə dedim ki, siz tənfüs yollarının bərpasını elə, yəni, bərpa elədiniz, yəni təz keçirməsin bərpa elədiniz. Artıq xəstəni sakitləşdirmək lazımdır. Çünki bəzi hallarda onlar nevroloji əlamətlər çox təşvişdə olurlar, qorxu. Bəli. İlk yardım kimi əgər evdə, hansısa C vitamini, onun vitamin kimi ya başqa oksidantlar varsa, onları vermək lazımdır. Əgər çox baş ağrısı çox güclüdüsə, hansısa baş ağrısı dərman vermək olar, amma yeganə pata ma genetik olaraq burda müalicə ilkin mərhələdə bu oksigendir. Ona görə qapılar, pəncərələr açın və çalışın ki, insan təmiz hava ilə nəfəs alsın. Bir də qatığa daha çox güvənirlər, zəhərlənmədən müttəqatıq verməyə çalışırlar. Qatığın bir faydası varmı zəhərlənmə zamanı? Ə, əslində qatıq və əvvəl Sovet vaxtında gemades bu ən iki məhşr, belə müəddə məşhur bir şey idi. Gemades artıq yaşil qadağan olunmuş bir dərmandır. Yəqin ki, nə vaxtsa olacaq ki, bizim insanların mentalitetdə bu qatıx məsələsi də gedəcək. Təəssüflər olsun ki, kimyavi mənşəli zəhərlənmələrdə qatı heç bir müsbət rol oynamır. Hətta bəzi hallarda, məsələn, turşularla zəhərlənmələrdə də qatıx verirlər. Bir turşunun üstünə başqa turşu tökürlər və daha da xəstənin vəziyyəti pisləşdirirlər. Qatığın ya ayranın o vaxt hansısa zəhərlənmədə xeyr ola bilər ki, bu qida zəhərlənməsi olsun. Yəni ki, burada hansısa mədə varsa, mikroflora varsa pozulsun və s. və ayə, yəni onu bir probiotik kimi vermək olar. Amma zəhərlənmə müalicəsi üçün, profilaktika üçün təsirlər olsun ki, qatığın heç bir sübuta olunmuş bir ə, məlumat yoxdur təvəbbüdə. Bəli, deyək ki, artıq ə, xəstə huşunu itiribdi, təcili yardım gəldi və xəstəxanaya yatırıldı bu xəstə. Növbəti müayinələr haqqında məlumat verərdiz. Müayinə və müalicələr, hansı müayinələr ilkin olaraq aparılır? Hə, burada çox maraqlı bir hal var ki, adətən mən hipoksia sözü istifadə etmişəm. Biz bilirik ki, hipoksiyaya, yəni ki, çox klassik bir əlamətlərlə müşahidə olunur. Yəni ki, dəri örtüklər solğun olur, ya sianotik olur, göy rəngdə olur. Burda isə əksinə hətta ağır hipoksiyalı xəstələr hansı xəstəxanaya daxil olurlar? Onların dəri örtükləri alqırmızı rəngdə olur. Eləvelə ki, onların qanı oksigenlə doludur. Nəyə görə belədir ki, çünki gemoqlobinlə karbon monoksidin birləşməsinin rəngi çox alqırmızıdır. Hətta biz onlardan venoz qan götürəndə adətən o tünd olmalıdır. Bu eləvelər ki, arterial bir qan olur ki, alqırmızı. Deməli, o artıq birinci mərhələ, birinci müalicənin mərhələsi olmalıdır ki, burda qandan həmin karboksi kemoglobin zəhərli maddə çıxsın. Buna görə də ən güclü, ən yaxşı bir müalicə üsulu bu hiperparik oksigenatsiyadır, yəni bara kameralardır. Hal-hazırda bir neçə tibb müəssisədə həmin bara kameralar var və orada hətta ağır dəm qazı ilə zəhərlənmə olan xəstələri yerləşdirməklə çox qısa müddətdə 5-10 dəqiqə ərzində yüksək təzyiqlə onlara oksigen verilir və həm qan səviyyəsində, həm hüceyrə səviyyəsində o bütün zəhərli maddələrdən o neytrallaşır. Əgər bara kamera xəstəxanada yoxdursa, onda hiperbarik oksigen yox, norma barik, yəni ki, adi oksigenin insuflasiyası aparılır. Yenə də bu müalicəvi ən deməli qısa müddətdə xəstənin vəziyyətini yaxşılaşdırma səbəb olur. Hansı dərmanlar istifadə olunur? Birinci növbədə mən sizə dedim ki, burada Nəinki qanda, həm də hüceyrə səviyyəsində burada oksigen mübadiləsi pozulur, peroksidləşmə gedir, zəhərli maddələr toplanır deməli qanda, hüceyrələrdə. Ona görə burada həkimlər adətən müxtəlif antioksidantlar və hüceyrə daxili mübadiləni bərpa edən preparatlardan istifadə olunur. Ola bilər kəhrəba turşusunun preparatları olsun. Geniş çeşidli antioksidantlar, vitaminlər, beyin qan dövranı çünki çox bayaq dedim ki, çox ağırlaşma ilə hansı ki, həkimlər rastlaşırlar, bu beyin ağırlaşmaları olur. Nevroloji ağırlaşma. Burada da sözsüz, burada beyin qan dövranını yaxşılaştıran preparatlar, beyin hüceyrələrin mübadiləni yaxşılaştıran metabolik preparatlardan istifadə olunur ki, burada belə ağırlaşmanın qavağını biz alaq və ehtiyac olsa simptomatik müalicə aparılır. Çünki əgər xəstə ağır komadadır, burada sözsüz vital funksiyalar da pozula bilər və burada artıq bu reanimasiyon xəstələrin protokollarla bu xəstələr müalicə olunur. Bəs qalıcı bir xəsarət ola bilərmi? Çox təəssüflər olsun ki, qalıcı xəsarət çox olur. Xüsusilə ağır zəhərlənmələrdə. Mən bir xəstəm var idi. Rayondan keçib, köçüb Bakıya, burada bir ev alıb, evi təmir eliyibdi həm otağına girib yeni evdə xuşunu itirib və demqazı ilə zəhərlənməyə gətirib yaxəsxistaxanaya. Bir müddətdən sonra aylandan sonra demək bütün bunun yaddaşı bir böyük hissəsi tam silinmişdir. Yəni ki bütün bu proses hansı ki o Bakıda ev alıb, burda köçüb Bakiyə, evi təmir eliyib və sair tamamilə silinib və o yaddaşdan heç vaxt bərpa olunmur. Və bu hələ yüngül bir haldır. Belə xəstələr olur ki Onlar bu şu aydınlaşan sonra bir yeni doğulmuş uşaq kimi olurlar. Onları təzədəndən qaşıq necə tutmaq öyrətmək lazımdır. Təzəlikcə öz qohumlarla tanış ol etmək lazımdır. Öz valideynləri, öz uşaqları, öz həyat yoldaşları tanım olurlar. Və belə bir hallar olur. Bəli, əziz tamaşaçılar, bilirsiniz ki, Azərbaycan da Prezident təşkilatları günüdür və və hazırda Xankəndinə bağlanırıq görüntülərlə. disk ki bəli dəm qazı zəhərlənmələrindən sonra ağır fəsadatlarla da biz üzləşirik. Onlardan bir neçəsini də sadalaya bilərsizmi? Bəlkə insanlar daha çox diqqətli olanlar bundan sonra. Təəssürat olsun ki, dəm qazı ilə zəhərlənmələr uzun sürən zəhərlənmələrdir və burada nevroloqum fəsadatları artıq hətta toksikoloqlar yox, nevropatolog nevroloqlar müalicə eləyirlər. Bizim bir metodik vəsait çıxıb nevroloqlarla məşhur nevroloq olan bir yerində və biz bunları orada əks ettiririk. Birinci növbədə burada uzun sürən baş ağrılardır. Yəni ki, oksigensiz qalmış beyin zədələnir, hüceyrələr zədələnir və ondan sonra bu baş ağrıları birinci və aparıcı bir əlamətdir. Onun fonunda yaddaşın zəiflənməsi. Burada bəzi hallarda həm retrograd, həm də anterograd amneziya qədər yaddaşın pozulmaları ola bilər. Belə insanlar hansı ki, ağır zəhərlənməyə düşər olublar, ondan sonra normal oxuya bilmirlər məktəbdə, yəni ki, onların ə problemi olur ki, məsələn, dərs materialları mənimsəməkdə və s. Ondan sonra başqa ağrılışmalar hamısı hipoksiya ilə əlaqəlidir. Harda hansı zəyif yer var, o orada qırılır. Məsələn, əgər insanın hansısa bir ürək problemi var, ürək əzələsi oksigensiz qalan zaman hər bir fəsad ola bilər, miyokard infarktlarına qədər və biz təəssüflər olsun ki, bunu görürük. Beyində problem varsa, ondan sonra iskemik insult inkişaf eləyə bilər və bütün daxili orqanlarda həmin hipoksiya nəticəsində funksiyalar pozulur. Görmə pozulur, eşitmə pozulur və s. və s. və s. Və s. yəni ki, burada bu ağrışma deməli siyahısı çox uzundur. Ona görə də məsuliyyətli olmaq lazımdır və yaxın günlərdə daha bir tələbəni biz itirdik, təmqazı zəhərlənməsinə görə həkimimizin də qeyd etdiyi kimi, hətta Xəstənin həyatını xilas etmək mümkün olsa belə, sonra bir ömür davam edən fəsaddar ağırlaşmalarla həmin xəstə bütün həyatını davam etməli olur. Maraqlıdır doktor, bəs xüsusən də qış aylarında dəm qazı zəhərləmələrindən başqa daha çox hansı zəhərləmələrlə də qarşılaşırsınız? Mən istəyərdim dəm qazı zəhərləmə mövzusunu bitirəm və profilaktikadan danışaq, çünki biz çox fəsaddardan, müalicədən danışırıq, amma həm bir müalicədən, hər bir fəsaddan Bu profilaktika ilk növbədədir. Ona görə tibb universitetin fakültədə müalicə profilaktika fakültəsi adlanır. Nə profilaktika ola bilər? Niyəcə biz özümüzü dəm qazından qoruya bilərik. Bəli. Bu çox asan bir qaydalardır. Əgər sizin evinizdə qaz cihazları varsa, onların saz olmasını yoxlatdırmaq lazımdır. Yay aylarında, qışda yox. Tüstə bacaları vaxt-vaxtında təmizlətdirməyə. Yəni ki, əgər hamam otağıdısə, fikirləşmək lazımdır. Orda ventilyasiya yerlər var ya yoxdur. Çünki əgər ora kifayət qədər oksigen gəlmirsə, o qaz yananda natamam yanma məhsulları verə biləcək. Və ən əsas biraz nədir deyirlər, simçidiyi eləməyin. Gedin evinizə bir karbon monoksid detektoru alın. Mən vaxtı ilə ola bilər 20 il bundan əvvəl təsadüfən Londonun Heathrow aeroportunda aptekdən almışam. Cəmi 10 funt sterlin, yəni bizim pulla 20 manatda. İndi o vaxt Bakıda olmayıb, indi Bakıda da onu həm internetdən sifariş etmək olar, həm də bu tikinti materiallar satılan dükanlarda da tapmaq olar. Bir batareya ilə işləyir, bir batareya 5 ilə qədər çatır. Əgər sizin evinizdə hamam otağında, mətbəxdə və s. hansısa bir dəm qazı və ya başqa zəhərli qaz varsa, derhal o detektör Çox güclü səs buraxır və hətta siz yuxulu vəziyyətdə olsanız, ayılacaqsınız və özünüzü də uşaqlarınızı, ailə üzvlərinizi həmin dəm qazından şey qoruya biləcəksiniz. Bu bir çox asan bir qaydalardır. İndi qayıtsaq başqa zəhərlənmələr, təsirlər olsun ki, çox zəhərlənmələr mövsümü xarakter dəyişir. O cümlədən dəm qazı, yayda dəm qazı ilə zəhərlənmələr demək olar ki, qayda alınmır. Yayda da qarpız zəhərlənmələri eşidilir. Yayda başqa zəhərlənmələr olur. İlan sancmaları olur, Bəli. müxtəlif digər ə, zəhərli heyvanların həşəratların deməli çilənməsi ilə olur. Payızda deməli məsələn tutaq gövələyə nə zəhərlənmələr olur. İl boyu boyunca kimyavi maddələr, dərmanlar və s. amma məhz qışda biz birinci növədə dəm qazı ilə zəhərlənmələr danışırıq. Amma yenə də bayramlar olur, yeni il bayramları və burada artıq birinci sıraya müxtəlif qida zəhərlənmələr çıxır. O barədə biz danışa bilərik ki burda sössüz həm toksikologiya, həm də infeksiya zəhərlənmələri, yəni ki, qida zəhərlənmələrindən danışmaq olar. İndi bir həftə tutaq ki, Yeni İl bayramı olur və ya qabağa da bizdə mart ayında bir həftəlik Novruz bayramları gəlir. İnsanlar bir qədər diqqətsiz olurlar. Çoxlu miqdarda yeməklər bişirirlər, salatlar bişirirlər və digər xörəklər. Ondan sonra da bunu saxlama qaydaları riyayet etmirlər. O, ə, soyuq zəncir pozulur və bilmək lazımdır ki, salat və digər qida, o, məsələn, göbələk olsun, salat, ya da istəliş salat olsun, 2-3 gün ərzində yemək olmaz. Onu 1 sutka belə ə, miqdarda onu bişirin ki, o qalmasın uzun müddət. Yeyin, qutarın, saxlamayın. Yanvarın 7-si o saladın qalıqları yeyin. Bilin Bə ki, onun mi? nəticədə xəstəxanaya düşəcəksiniz və sonra sizin bayramlarda pozulacaq. Çünki həm çeşid çox olur, fərqli çeşidlər olur və o qədər də çox ailələrdə hazırlayırlar ki, sonra da ata bilmirlər. Ona görə hətta sosial mediada belə bəzi karikaturalara da rast gəlirik ki, 31-i bişəyən hazırlanan salatlar biz bir həftədə 10 də 10 ye günə də yeyib bitmir. Hətta bəzən zarafatla deyirlər ki, yeni ildə hazırlanan paytaxt salatını marta də. qədər yeyirik, Novruzun qədər yeyirik, halbuki olmaz. Bir də bəzən xəbərlərdə də eşidirik ki, konservləşdirilmiş məhsullardan Zə zəhərlənənlər olur. Bu hansı zəhərlənmələrə aidddir, doktor? Və hansı hallarda zəhərlənmə verə bilər? Xüsusən də duza qoyulmuş tərəvəzlər olur, pomidor, xiyar bankaları olur. Bu çox vacib sualdır. Sağ olun bu suala görə. Burda söhbət çox ağır xəstəlikdən istiqamət gedir, batulizmdən. Yaylarda, payız aylarında biz o konservləri ev ev şəraitində hazırlayırıq. Onlar герmetik bankalar bağlayırıq və ondan sonra qışda onlar açıb yeyir. Və belə hallar olur ki, hətta kütləvi ailəcə bunlar ə, deməli botulizmlə xəstələnirlər, infeksiya infeksiya xəstəliyi olsa da, bu zəhərlənmədir. O artıq həmin boltada toksin, klastreziya botulizm havasızlıq, yəni oksigen olmayan şəraitdə inkişaf eləyib və həmin konservlərin içində həmin ə, deməli bankaların içində həmin botulotoksin konsentrasiyası artır. Və burada çox xüsusi əlamətlər var və yaxşı olar ki, tamaşaçılar onu bilsinlər. Və əgər hansısa ev şəraitində hazırlanmış deməli konservə yeyəndən sonra bir müddətdən sonra siz özünüzdə ə, udmağın problemi, ya göz qapaqlarını qaldıra bilmirsiniz, ya başqa belə nevroloji əlamətdə görürsüz. Dərhal gözləməyin, dərhal xəstəxanaya həkimə müraciət eləyin, çünki burada söhbət saatlardan gedir. Xüsusi vaksin var, batulizmə qarşı zərerdap var. Onu vurmaqla ya özünüzün, ya yaxınlarınızın həyatını xilas etmiş olarsınız. Başqa halda həmin nevroloji əlamətlər Artıq tənəffüs əzəllərə keçir, tənəffüs əzəllər iflic olunur, onlar xəstə stuxunu tənəffüs aparatına qoşulur və o zəhərlənmənin nəticəsi çox ağır ola bilər. Ona görə birinci məsləhət görərdim. İndi köhnə ə, Sovet ə, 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 ənənələrdən uzaqlaşdıraq hal-hazırda bütün dükanlarda, bütün mağazalarda ə, kifayət qədər müxtəlif tutmalar satılır, konservlər satılır. Əgər ona meylidirsə, gedin onu ə, belə alın, yeyin. Çünki evdə bişirilmiş konservlər həmişə çox böyük risk mənbəyidir. Çünki orada kifayət qədər temperaturun dərəcəsini saxlamaq bəzi hallarda olmur. Sterilizasiya prosesi pozulur və nəticədə o patogen mikroflora həmin müddətdə inkişaf eləyir və ağır zəhərlənmələrə səbəb ola bilər. Bir də belə bir fikir var, bilmirəm nə dərəcədə tibbi əsası var, yoxsa yox. Bəzən düşünürlər ki, o tərəvəzlər qoyulmuş bankaların qapaqları dəmirdə olur, plastmas qapaqlar da olur. Bəzən elə düşünürlər ki, zə Zəhərlənmə məsdemir qapaqlardan qaynaqlanır. Plastmas qapaq olarsa tam təhlükəsizdir. Buna dair aydınlıq gətirərdiniz? O dəmir qapaqlar hansı ki var, onlar xüsusi qoruyucu təbəqə ilə örtürülmüşdü və ağır metallarla, niyəcə orada ağır metal yoxdur. Birinci növbədə onu bilmək lazımdır. Yəni ki, ağır metallarla və hansısa başqa metallarla zəhərlənmə bu mümkün deyil. Onların mənbəyi, əgər ağır metallarla zəhərlənməsindən biz danışsaq, o mənbəyi tamamilə ayır edir. Məsələn, evdə olan boyalardan hansı ki qada eləyirsiz. Onların tərkibində qurğuşunun səviyyəsi qat-qat çoxdur, nəyin ki həmin o bankanın bağlayan qapağında. Təəssüflər olsun ki, hələ bu günə qədər bu problem Azərbaycanda da çox aktualdır. Yəni ki, bazarda satılan ə, müxtəlif boyalarda, ə, lak boya materiallarda ağır metalların səviyyəsi Avropa normalarına uyğun gəlmir. Və nəticədə kremalı, kraskalar, boyalar köhnəlir. Onlardan mikro hissəciklər, nano hissəciklər qopulur, uşaqların orqanizmə keçir və ondan sonra indi təsəvvür elin ki, biz onun üstündə işləyirik hal-hazırda elmi tədqiqat aparırıq. Amma qonşu Gürcüstanda həmin tədqiqatlar aparılıbdı və təsəvvür elin ki, 41% uşaq əhəlidə qanda qurquşunun səviyyəsi normadan çox olmuşdur. Bu da inanıram ki Azərbaycanda da indi bu nəticələr açıq alanda həmin nəticələr olubar, daha açıqlanacaqlı olacaq. Çünki bu hallarda bizdə regulasiya eləyən, tənzimləyən dokument, sənəd yoxdur. Ona görə bu bir problemdir. Yəni bunu satışda olan bütün divar boyalarına şamil etmək olarmı doktor? Çünki biz belə bir məlumat veririk və tamaşaçılarımızın artıq fikrində suallar yaranacaqdır. Hal-hazırda bir qayda yoxdur ki, Onlar bazara çıxarılmadan əvvəl onlar yoxlanılsın. Ona görə əgər siz hansısa evə boya alırsınızsa, onların Avropa ölkələrində istehsal olunan boyalardan üstünlük verin. Çünki başqa ölkələrdə, hansı ki Azərbaycan bazarına idxal olunan bu boyalar, onlar qanun çərçivəsində yoxlanılmırlar həmin ağır metalların səviyyəsində və ona görə orada risk daha çoxdur və ayın qeyri hökumət təşkilatlar bu tədqiqatlar aparmışdılar və hardasa 50%-dan çox olan satışda olan boyalarda Həmin qurğuşun və digər ağır metalların səviyyəsi normadan artıq olubdu. Ona görə də əgər özünüzü və deməli uşaqları həmin boyalarda olan ağır metallardan qorumaq istəyirsinizsə, həmin boyalar ancaq keyfiyyətli və tanınmış istehsalçılıqlar istehsalçı İstəhsal, olan bən. bəli. Doktor, belə deyək də, əgər qurğuşunun yaxud digər ağır metalların səviyyəsi orqanizmidə artarsa, bu bizim sağlamlığımıza necə təsir göstərir? Çox şahəli bir mənfi təsir göstərir. Birinci növbədə uşaqlara inkişafdan qalırlar uşaqlar. Müxtəlif daxili orqanlar zədələnir, böyrəklər zədələnir. Burada söhbət tək quruquşundan yox, civədən də biz söhbət aça bilərik. Məsələn, çox deməli ofislərdə də hətta o uzun civəq lampalar istifadə olunur. İndi təsadüfən ki mən bir dəfə e, Tibb Universitetində mühazirə oxumuşam, e, soruşdum tələbələrdən, bu e, zalda, mühazirə zalında siz civə e, mənbəyə görürsüzsə tapa bilmirdir. Gəlin yəni, fotoloka baxın. Burada 90-dan çox həmin lampa var. Lampa köhnələndə hara gedir? Deyirlər atırıq zibil yeşiyinə. Ondan sonra o sinir həmin civə gedir ətraf mühitə, ondan sonra da daxil olur təzədəndən bizim bədənimizə. Ya adi batareya. İndi düzdür, hal-hazırda mən bir neçə böyük iri supermarketlərdə batareya təkrar emal üçün qutuları görmüşəm. Amma gəlin özümüzə sual verək. Kim gedir evdən həmin istifadə olunmuş batareyaları yığıb aparır ora təhvil verir? Ola bilər ki, 100-dən 1 bəki 1000-dən 1 bir, bir insan. E. Atılır adi zibil quş, qutulara, ondan sonra onların tərkibində olan ağır metallar ətraf mühitə qayıdır və ondan sonra siz gedirsiniz bazardan hansısa bir güərti alırsınız, meyvə alırsınız, tərəvəz alırsınız. Siz yoxlamırsınız, ola bilər həmin o tərəvəzinin tərkibində olan ağır metal təzədən bizim bədənimizə daxil olur. Bu böyük bir problemdir. Nəzərə alsaq ki, bu il Azərbaycan da COP29-1 böyük bir iqlim sammiti də keçirir. Bəli. Ekoloji məsələlərə diqqət çoxdur. Hə, Ümidvariyam artıq bizim işçi qrup məsələn boyalarda olan qurquşunun təmizliyən bir sənəd hazırladıq də milli məclisinə göndərdik. Ümidvaram ki, bu il ərzində həmin qanun qəbul olunacaq və ən azı boyalarda olan ağır metallar hansısa bir deməli bir çərçivədə olacaq. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim toksikoloq İsmail Əfəndiyev idi. Efrimiz isə davam edir. Spazmoblok hava prognosunu təqdim edir. Anosunu Spazma Blok təqdim etdi. Sağlam səhət verlişidir və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız tibb üzrə fəlsəfə və doktoru, cərah transplantoloq Bircəlal Qazimidir. Xoş gəlibsiz, doktor. Salam, və mən istədim öncə bu sala aydınlıq gətirəsiniz. Ölkəmizdə hansı orqanların naqli icra olunur bu gün? Hal-hazırda ölkəmizdə gözün boyun ishiəsi, qaraciyər, böyrək transplantasiyası hal-hazırda ölkəmizdə icra olunan əməliyyatlar qrupundadır. Ən çox icra etdiyiniz əməliyyat hansıdır doktor? Bizim icra etdiyimiz və birbaşa bizim sahəmiz olan qaraciyər transplantasiyası və böyrəyin transplantasiya əməliyyatı bizim tərəfimizdən icra olunur və bunlar canlı donurlardan, könüllü şəkildə hədiyyə olan donurlardan icra olunan əməliyyatlardır. Digər tərəfdən keçən ildən artıq yeni qanun bilirsiniz, yeniləndi. Orqan transplantasiyası yeni qanunla yeniləndi və bu qanunda xəstələrimizin canlı donur qohuzun artırılması üçün şərait yaradıldı. Bu da ondan ibarətdir ki, artıq qohumu olmayan donurlara da icazə verildi ki, xəstələrininə, yaxınlarına, tanışlarına, mənəvi bağ olanlara donurluq eləyə bilsin və buna görə də həmin xəstə qrupu, donur və resipient, yəni xəstə ilə donur birlikdə Səhiyyə Nazirinin nəzdində fəaliyyət göstərən orqan transplantasiya etik komissiyasına göndərilir və etik komissiyasının rəyi ilə əməliyyat oluna bilib-bilməməyinin qərarı verilir. Ondan sonra bizim tərəfdən əməliyyat icra olunur. Təbii ki, burada qohum olmayan və uzaq qohum dedildiyi dediyimiz zaman bu insanların biri-biri ilə hər hansı bir sıx mənəvi bağın olması şərtidir. Çox ə, maraqlıdır doktor. Biz ə, sosial mediada izləyirik sizin paylaşımlarınızı. Bir insana yenidən həyat vermək deməkdir bir dializ kimi bir, əzaqlı bir müayinələrdən, bir prosedurlardan xilas etmək deməkdir. Hansı xəstələrdə böyrək köçürülməsinə ehtiyac yaranır? Təbii ki, orqan transplantasiyası, Bənim. yəni bir orqanın fəaliyyətini dayandırmış, artıq fəaliyyətini davam etdirə bilməyən orqanın yenisi ilə əvəz olunması orqan transplantasiyasıdır. Orqan transplantasiyası özü özündə möcüzə bir əməliyyatdır. Orqan transplantasiyası yeni həyatın başlanğıcıdır. Yəni insan artıq təkrar dünyaya gəlmiş kimi olur. Bizim bəzi xəstələrimiz var ki, əməliyyat olduqları günü, doğum günü kimi, ad günkü kimi qeyd elirlər. Hətta bizim də də bu xoş günlərini paylaşdılar. Hətta belə deyim, onlar öz doğulduğu günləri unudub əmlək olduqları günləri daha şənliklə, daha sevinclə qeyd eləyirlər. Birinci dəfə həyata gəldikləri təbii gün olur. Təbii ki, ikinci dəfə həyata gəldikləri gün olur. Amma məsələ burasıdır ki, burada biraz mənəvi məsələlər var burada, və psixoloji məsələlər var. O da nədən ibarətdir? Bizim hər birimiz anadan olduğumuz zaman onu biz dərk eləmirik. Onun nə dərəcədə qiymətli olduğunu, bizim anamızın bizi hansı əzabla, əziyyətlə 9 ay bətində gəzdirdini və doğulduğu həyecanını biz yaşaya bilmirik. Biz bilmirik bu nədir. Amma insan kamil bir yaşamağa, yeni bir yaşayışa gəldikdə və uzun müddət xəstəlikdən əziyyət çəkib, bu əməliyyatdan sonra, yəni orqan transplantasiyasından sonra sağlam həyata qayıtdığı zaman, artıq insan onu anlamış olur ki, yeni həyata qayıtmaq, sağlam bir həyata qayıtmaq nə deməkdir. Ona görə də düşünürəm ki, onun sevinci daha çox olur, nəinki ilkin doğulduğu tarixdəki olan sevincinə görə. Məsələ burasındadır ki, Böyrəy transplantasiyasına ehtiyacı olan xəstələr iki qrupdadır. Bunların bir qrupu dializ prosesində olanlar, yəni istər hemodializ, istər periton dializində fərq etməz, dializ proqramında olan xəstələrdir. Bir qrupu isə hal-hazırda bizim icra etdiyimiz böyrəy transplantasiyası xəstələrinin təqribən 40-45 faizi bu qrupdadır ki, buna preemptiv böyrəy transplantasiyası deyilir. Yəni xəstənin artıq son mərhələ böyrəy çatışmazlığı var, xəstə dializə girmir və ya o da ki, haqlı olaraq girmək istəmir və müvafiq donur da var. Şükürə Allah indi uyğun bir şərait də var. Dövlətimiz tərəfindən, izbarət tibbi sorğu tərəfindən həm qaraciyər, həm böyrək transplantasiyası əməliyyatları qarışlandığı, ödənildiyi üçün artıq xəstələrimizin maddi problemləri qalmayıb. Yəni maddi bəhanəsi qalmayıb ki, əməliyyat oluna bilməyim. Dədim kimi uyğun donur varsa, heç dializə girmədən də böyrək transplantasiya əməliyyatını icra edirik. Və ikinci qrup dializdə olan xəstələrdir ki, həmin xəstələrə belə transplantasiya icra olunur. Bir neçə gün əvvəl belə transplantasiyası etdiyimiz və 2 gün əvvəl evə göndərdiyimiz xəstəmiz var ki, 18 il idi ki, hemodializ proqramında idi. Yəni 18 il dializdə bu həyatını mövcudluğunu davam elətdirirdi. Amma bu səfər isə böyle transplantasiyası oldu. Təbii ki, onun əmələt oluluna bilməməsinin səbəbi bir az əvvəldə maddi problemlər idi ki, hansı ki bu problemlər də artıq dövlətimiz tərəfindən, icbari tibbi sərətən xidmətlər zərfi tərəfindən həll olundu, çözüldü və dövlət hesabına əmələt olundu 18 ildən sonra həyatına qayıtdı. Yəni böyrək transplantasiyasına ehtiyac duyan xəstələrimiz preemptiv, yəni böyrək çatışmazlığı olub deyəsizə girməyənlər və dializdə olan xəstələrdir. Doktor deyir ki, kimsə hal-hazırda bizi izləyən, bəlkə də tamaşaçılarımız arasında kimsə böyrək e, nəqli əməliyyatını düşünür. Nə etməli idi? Donor kimlər ola bilər? Ümumiyyətlə donor necə seçilir? Hər donor uyğun olurmu, olmurmu? Orqanizm qoyulan hər belədəkdə kənar böyrəyi qəbul edirmi, dəstəkləyirmi, belə dəstəkləmirmi? Deyimsə, ə e, xəstələrimiz arasında yanlış bir fikir var. B Təbii ki, bu yanlış yönləndirmələr var. Mən müraciət edən xəstələrin içərisinə az bir qrup təşkil elmir bunlar. Böyrək çatışmazlığı var. Yəni məsələn belə deyim də, e, tamaşaçılarımız, izləyicilərimiz tam bizi e, anlasın desənə, kreatinin normaldan yuxarıdır. Yəni böyrək göstəricisi 2-dir, 3-dür, bəzilərində 4-dür. Bu tək kreatinin az miqdar yüksək olması böyrək transplantasiyasına göstəriş deyil. Çox təəssüflər olsun ki, biz eşidirik çevrəmizdə də Az kreatinin yüksək olan xəstələr çərilsində böyrək köçürdən xəstələri var, istər ölkəmizdə, istər ölkəmizin kənarında. Bunun təbii ki, səbəbləri mənə məlum deyil, nə üçün belə olur. Amma kreatini hər yüksək olan xəstə, yəni böyrək çatışmazlığı olan hər xəstə böyrək köçürməsi namizədir, dir gələcək üçün. Amma hal-hazırda ehtiyac yoxdur. Bir o qrup var. O xəstələrimiz onu tam anlamış olmalıdılar ki, hər böyrək çatışmazlığından xəstə böyrək köçürməsi olunması vacib şərt deyil. Digər tərəfdən böyə çatışmazlığı olub da 5-ci mərhələdə olan xəstələr böyə köçürülməsinin namizədidir. Bunun üçün müvafiq qan qrupuna uyğun olaraq xəstələrimizin donurları olmalıdır. Donurlar söhbətimizin əvvəlində qeyd elədiyim kimi yaxın qohumlar, uzaq qohumlar və qohum olmub mənəvi bağlı olan insanlar olur. Əvvəllər xəstə böyə çatışmazlığındadsa, transplantasiya edən həkimə, transplantasiya tibb məscul müraciət etməlidir. Birinci ortaya qoyulmalıdı ki, bu şəxsin, bu xəstənin belə köçürülməsinə ehtiyacı varmı? 1. Belə köçürülməsin ehtiyacının var oldu təyin olduqdan sonra tibbi olaraq bu şəxsə belə köçürülməsi icra etmək olar mı? Bundan sonra hansı hallarda olmaz doktor? Belə deyim sizə, e, xəstənin yanaşı gedən müəyyən xəstəlikləri. Bunların çərçivəsində ciddi ürək çatışmazlığı olan xəstə qrupu, hansı ki, orqan köçürülməsi deyil də istənilən o əməliyyat cərrahi əməliyyatlara daxil olmaq şərti ilə yüksək riskli xəstələrdir bunlar. Yalnız həyati göstərişlə əməliyyat oluna bilərlər. Məsələn, apendisi belə deyim, kəskin iltihablaşıb və ya o da ki, kəskin öçkəsi xəstəliyə keçirdir, qanaqma olub, hər hansı bir səbəbdən həyati göstərişlə yalnız zəruri hallarda əməliyyat oluna bilən xəstələr. Dədim kimi, ciddi ürək çatışmazlığı olan xəstələrdir ki, əməliyyat riski yüksək ola bilər. Digər tərəfdən yanaşı gedən elə bir xəstəliklər ola bilər ki, bu insanların əməliyyat olunması yüksək risklidir və xəstənin həyatına baha başa gələ bilər. Məsələ burasındadır, böyrəy transplantasiyası olunmasa xəstələr soruşursunuz nə olar? Alternativ var dializ proqramında bu xəstə Əli. davam edə bilər həyatını. Nəinki əməliyyatın riskinə. Ona görə də xəstə müraciət elədik zaman ikinci mərhələ xəstənin əməliyyatın icra olunub-oluna bilməməsi riski təyin olunur. Bu əsasən birincili kardioloqlarımız tərəfindən, yəni ürək həkimləri müstəfəfindən təyin olunur. Sonrakı mərhələlərdə digər müayinələr və artıq müvafiq qan qrupuna uyğun olan donurun əməliyyata hazırlanması prosesi baş verir. Donurun də əməliyyata uyğunluğu baş verdikdən sonra, o müayinədə bitdikdən sonra artıq həm xəstə, həm donur əməliyyata hazır hala gəlir. Nəticə qalır həkimlə xəstə ilə arasında olan əməliyyat gününün təyini. Əməliyyat günü təyin olduqdan sonra əməliyyatlar icra olunur. Donur və xəstənin əməliyyatı canlı donurdan icra olunduğu üçün eyni seansda iki komanda tərəfindən icra edilir ki, biz əməliyyatları Bir əməliyyat xanasının bir salonunda donur əməliyyatı, digər tərəfdə isə xəstənin üzərində aparılan böylə köçürmə əməliyyatı icra olunur. Onu da qeyd etdim ki, bizim tərəfimizdə mərkəzimiz tərəfindən donur əməliyyatı laparoskopik dediyimiz bağlı qapalı üsulla icra olunur. Kiçik bir kəsikdən böylə donur çıxarılır və xəstəyə transplantasiya, yəni nəql olunur. Bu donur üçün böyük bir üstünlükləri vardır bunun. Çünki kiçik bir neçə dəlikdən olan əməliyyatdır estetik olaraq da böyük bir kəsik yoxdur. Digər tərəfdən xəstənin, yəni donorun xəstəxanada qalış müddəti azalır. 3-5 gün arasında donor xəstəxanada qalır, sonra evə göndərilir. Bir neçə gün dənizə isə əmək fəaliyyətinə geri qayıdır. Və dediyim kimi yaralar da estetik və kiçik olduğu üçün yara yerində təbii ki bütün cərrahi əməliyyatlarda bu belə bir risk var. Yırtıq əmlə gəlmə ehtimalı da sıfıra bərabər olmuş olur daha komfortlu bir əməliyyat olar. Doktor, bəs ə, doğru böyrək necə seçilir? Hər böyrəyi ə, köçürmək olar mı? İlkin parametr qan qrupunun uyğunluğu, ondan sonra isə ə, donorda da eyni məyillər ürək həkiminin müayinəsidir, terapevtin müayinəsidir, ehtiyac olarsa ağciyər həkiminin müayinəsidir. Ondan sonra kompüter tomoqrafiya çəkilir. Orqanın anatomik olaraq yerləşdiyi yer, damarlanması, ölçüsü və s.ə baxıldıqdan sonra böyrəyin ə, sidiyi süzmə qabiliyyəti təyin olunur, hansı neçə faizinə görə təyin olunur. Bundan sonra isə böyrək transplantasiyasında qaracər transplantasiyasından fərqli olaraq toxuma uyğunluğu testi aparılır. Yəni xəstə ilə donor arasında toxuma uyğunluğu testi icra olunur. Onun nəticəsi də e, müvafiq uyğun gəldikdən sonra isə artıq bunlarla əməliyyatın icra oluna bilərinliyinə qərar verilir. Təbii ki, bunların hamısı əməliyyatın 100% nəticəsinə e, təminat verməyə əsas deyil. Bu bir əməliyyatdır cərrahi əməliyyatdır. Orqan transplantasiyasında müxtəlif proseslər baş verir. İstər əməliyyat zamanı, istər əməliyyatdan sonra, istərsə də əməliyyatdan sonraki uzaq mərhələdə, amma ilk öncə bu müayinələr tamamilə həmsə uyğun olmalıdır ki, belə transplantasiya əməliyyatının qəti qərarı verilsin. Bütün halda orqanizmə kənardan bir orqan daxil olur. Orqanizmin bu kənardan daxil olan orqanı mənimsəməsi üçün hansı faktorlar lazımdır ki, və bu mənimsəmə prosesi nə qədər təhlükəlidir? Çox aktual bir məsələdir. Amma sizə bir şey söyləyim ki, çox insanlar, xəstələrimizin özü belə bunu soruşmurlar bizdən. Amma ki, mən şəxsən özüm əməliyyatdan əvvəl xəstə və xəstənin yaxınları ilə görüşüb bütün bu problemlər barədə onlara məlumat verirəm. Məsələ burasındadır ki, orqan transplantasiyası mən xəstələrimizə hər zaman nə qədər bayağı olsa da söyləyirəm, burada da səsləndirəcəyəm ki, izləyicilərimiz bunu eşitsin. Bu hər hansı bir cihazın, hər hansı bir avtomobilin ehtiyat hissəsini dəyişmək kimi deyil ki məsələn hər hansı bir cihazın ehtiyat sessi xarab oldu dəyişdim bununla da məsələ bitdi. Xeyr bu belə deyil. Bu müxtəlif e, amillərə bağlı olan məsələlərdir əməliyyatdan sonrakı və əməliyyat zamanı. Bu həm xəstəyə, həm həkimə, həm də xəstənin yaxınlarından asu olan məsələlər var burada. Təbii ki köçürülən orqan hər nə qədər uyğun olmuş olsa donorun kimliyindən asılı olmayaraq istər yaxın qohumu, istər uzaq qohumu olmuş olsa da, əgər bütün müayinələr əməliyyatın icra edə bilirliyinə qərarını verdirisə də nəticə itibarlı bu xəstə üçün yad cisimdir. Yəni başqasının orqanıdır. Bəli. Həyatın istənilən məqamında, əməliyyat masasından tutun da 1 saat, 1 gün, 1 il, 3 il, 5 il, 10 il sonra dolmuş olsa, orqanizm tərəfindən orqan rədd oluna bilər. Yəni orqanizm köçürülmüş orqanı qəbul etməyə bilər, rədd edə bilər. Bunun səbəbləri çoxdur. Bunların içərisində də və e, səbəbi bəlli olmayan səbəblər var. Yəni orqanizm sözün əsl mənasında orqanı qəbul etmir. Təbii ki, bunun qarşısını almaq üçün xəstələrə xüsusi dərmanlar verilir. Hansı ki, bu dərman preparatlarını xəstə həyatı boyu qəbul etmə məcburiyyətindədir və qəbul etməlidir də. Bu dərmanların Ana prinsipi orqanizmin immunitetin, yəni müqavimətini aşağı salmaqdır ki, köçürülən orqan bədəndən rədd olmasın. İndi burada başqa bir məsələ də var. Təbii ki, bu dərmanlar orqanizm immunitetinə aşağı salır. Orqanın bədəndən rəddinin qarşısını 85-90 faiz hallarda alır. Amma bu dərmanların özünün də yan təsirləri var axı. Yəni immunitet biz hər zaman nə deyirik, efirlərdən, istədiklərdə qal immuniteti qaldırın, immuniteti Bəin. qaldırın, nə bileyim, vitamin C üçün, onu eləyin, bunu elə immunitetiniz yüksəlsin, xəstələməyin grip virusu yayıldı, nəm covid yayıldı, o yayıldı, bu yayıldı. İmmuniteti yüksəltdin. Amma biz bu xəstələrdən məcburi olaraq immuniteti aşağı salırıq. Ki köçürülən orqan bədəndən atılmasın. Ona görə də bu xəstələr risk qrupunda olurlar. Məyyən infeksion və viral xəstəliklərə qarşı daha meylli və daha açıq olurlar. Hə bu o demək deyil ki, bu xəstə qapalı mühitdə, zindan şəraitində yaşamaldı, ətraf mühitə çıxmamaldı. Xeyr, elə bir şey yoxdur. Sadəcə orqan köçürülən xəstələr sizlərə, bizlərə nəzərən, yəni orqan köçürülməsi olunmayan insanlara nəzərən müəyyən qadağa deməyə deyə, müəyyən məhdudiyyətlər çərçivəsində yaşamaldılar. Bunlar nədir? ə e, cəmiyyətin içərisinə çıxdıq zaman bir az özlərini diqqət eləməlidir. Xüsusilə mövsümlərdə maskaların istifadə olunmasıdır, meyvələrin daha dəqiq yuyulması, göyərtlərin daha dəqiq yuyulması, əl gigiyenasına nəzarət etməkdir. Maksimal dərəcədə çalışılıb. İndi biz hamımız alışmışıq çöldə və kənarda qida maddələrini istifadə edə bilməməsi. Sadəcə bunlara diqqət elədikdən sonra bu insanlar normal cəmiyyətə, normal fəaliyyət, əmək fəaliyyətinə, ailəsinə qayıtmış olurlar ki, bizim xəstələrimiz də çərçivəsində müxtəlif qruplardan, müxtəlif sosial təbəqələrdən olan insanlar var ki, bunların içərisində fəhlə olan da var, müəllim olan da var, həkim olan da var, iş adamı olan da var, e, idmanla, professional idmanla məşğul olanımız da var eee sənət adamı olanlar da var. Sadəcə bunlar müəyyən məhdudiyyətlərə diqqət edərək normal həyat fəaliyyətlərini davam etdirirlər. Bir də böyrək köçürülməsi ilə bağlı belə bir fikir var. Yenə bilmirəm tibbi əsası varmı, yoxsa xurfafdır deyirlər ki, əgər bir insana böyrək köçürülsə, həmin böyrəyin orqanizmda qalma müddəti 10 ildir. Həqiqətənmi belədir, doktor? Belə yəni deyimsə, 10 ildən sonra yenilənməlidirmi? Belə deyim sizə, ümumiyyətlə köçürülən orqanın yaşı yoxdur. Bunu məndən də çox soruşurlar. Məsələn, ilk soruşdularlar, donurun yaşı nəçə olsun, cavan olsun, yaşlı olsun, orta yaşlı olsun. Çox istifadə olunmuş və az istifadə bəli, olunmuş böyrək təsəvvürü olur. Bəli. Məsələ bəli. burasındadır ki, bizim elədiyimiz müayinələrin əsas məqsədlərindən biri də donurdan alınacaq olan orqanın sağlamlığıdır. Yəni onun fəaliyyətidir. Biz onun dəqiqliyinə baxırıq. Çünki normal, sağlam fəaliyyət göstərən böyrək köçürülməlidir. Onsu da bunun böyrəy xəstədir. Xəstə xəstəlikli böyrəyin köçürülməsinin nə mənası var ki? O baxımdan orqanın bir yaşı yoxdur. Ona görə də biz yanaşma olaraq biraz fərqli yanaşmadaq mərkəz olaraq. Biz çalışırıq ki, ailədə bir neçə xəstənin donuru varsa, biz daha yaşlısını istifadə edək. Təbii ki, sağlam böyrədən söhbətkidir daha yaşlısını istifadə edir. Çünki gələcək həyatı üçün alternativ bir donorda ailədə olmuş olsun, bir rezervdə qalmış Bən olsun. Təbii ki, dediyim kimi orqanın bir yaşı yoxdur və eləcə də bir az əvvəl qeyd etdiyim kimi ehtiyat hissəsi deyil, onun bir e, təminatı da yoxdur ki, 3 illikdir yoxsa 5 illikdir. Bizim şahsdən, bizim ilk dəfə orqan köçürtdüyümüz xəstə 2008-ci ildə orqan köçürmüşük. Hələ bu günə qədər normal orqan fəaliyyət göstərir. Təbii ki, onu Qabazla demək mümkün deyil. Dünya ədəbiyyatında 20, 30 il, hətta 35 il fəaliyyət göstərən belə köçürülən insanlar var ki, normal böyrəkləri fəaliyyət göstərir. Bilirsiniz, orqan transplantasiyasından, böyrək transplantasiyasından sonrakı mərhələdə orqanın yaşamı Qabazla bəlli deyil. Onun yaşamına təsir göstərən səbəblər müxtəlifdir. Dədiyim kimi, bu xəstliyə bağlıdır. Xəstəxanaya da bağlıdır, həkimə də bağlıdır, ətraf mühitə də bağlıdır. Onun olduğu, yaşadığı, fəaliyyət göstərdiyi sosial mühitə də bağlıdır. Bilirsiniz, bunlar hamısı təsir göstərir. Müəyyən miqdar isə bəllülmə səbəbləri var ki, orqanizm tərəfindən. Digər tərəfdən bir az əvvəl ki, qeyd etdim, dərmanlar xəstələrə qəbul edilməlidir. Müəyyən zaman keçdikdən sonra həmin dərmanların özündə toksik təsiri var. Yəni köçürülmüş orqana həmin dərmələrin özünü təsir edən toksik kimyəvi maddələr var. Bəli, təbii ki, toksik bəli. təsir var. Elə olduqsu təqdirdə biz həmin preparatı dəyişdirib başqa bir qruptan başqa bir preparata keçmiş oluruq. Amma bu o demək deyil ki, xəstə əməliyyat olunmasın. İndi bəzən xəst ağır xəstələrimiz olur. Tək orqan transplantasiyası deyil də müəyyən ümidmən ümi cərrah elə məşğulam. Ümi cərrahi xəstələri və yax da ki, koma vəziyyətində şansı 3-5% olan ünsən qərarə köçürməsinə ehtiyac duyan xəstələr də var. Xəstələr məndən soruşur adamlar, qohumlar. "Doktor siz olsanız nə qərar verərsiz?" Bəli. İndi bu məsələdə mən olsam nə qərar verərəm? Təbii ki, mən düşünmədən belə transplantasiya olunaram. Çünki 100% belə çatışmazdan əziyyət çəkmək var ikən Bəli. Bu bir tərəfdə 70-80% uğurlu nəticələna bilən belə transplantasiya var. Şans varsa, niyə o şansdan istifadə etməsinki? Təbii ki, etməsin onu ki, təbii ki, istifadə etmək lazımdır Bəli. və belədirsə deyim Apardığımız tədqiqatlar onu göstərib ki, 10 illik tədqiqatlar 10 il dializ proqramında olan xəstələr və onun böyrək köçürülmüş xəstələr qarşılaşdırılma aparılıb. Nəticə məlum olub ki, dializ proqramında olan xəstələrdə 70% ölüm ehtimalı yaranıb, amma bu biri tərəfdə isə təqribən 10-15% civarında orqan köçürülən xəstələrdə. Demək ki, orqan köçürülməsi bir şansdır. Bunu xəstələrə vermək lazımdır. Xəstələr də rahat bir şəkildə əmələt də olunmalıdır. Artıq bilirsiniz 50 il, 60 il əvvəlkinə nəzərən indiki təbəbbət elmində eyni deyil, daha inkişaf edib. Burada müxtəlif dərman preparatlarından ehtiyac oldu zaman böyrədən biopsiya eləyirik. Birbaşa böyrək əməliyyatdan sonra, böyrək köçürülən sonra böyrəy yaritmazlığının səbəbini ortaya qoya bilərik ki, bunun səbəbi nədir və ona qarşı da qoruyucu tədbirlər aparılır. Bəs böyrək köçürülən qadın ana ola bilərmi? Bizim şəxsi təcrübədə səf eləmirəmsə 17 ya 19 böyrək köçürdüyümüz xəstə ana olub. Əməliyyatdan sonra. Bəli. Və bunların da e, 90 faizi birinci dəfə ana olub. Yəni böyrək köçürülüb, böyrək köçürüləndən sonra ana olub. Hətta dünənləri bir böyrək çatmazan əziyyət çəkən gənc bir xanımə baxmışam, əməliyyata hazırlaşır. İzah eləmişəm əməliyyat necə olmalıdır, çıxandan sonra anası geri qayıtdı ki, Baş qızım, e, ailəli də, erdədi. Əməliyyatdan sonra uşaq ola bilər, təbii ki ola bilər. Niyə də olmazsın ki? Müəyyən müddətdən sonra gözlənilir, ondan sonra normal şəkildə hamilə qalır. Hər halda ciddi olabilər. həkim nəzarəti altında olur, deyilmi? Təbii ki, bu zaman biz həm e, bizim, həm Bəli. də onun e, gələcəkdə doğuşunu aparacaq ginekoloqun nəzarətində olur. Biz müştərək işləyirik. Bizim fəaliyyət göstərdiyimiz xəstəxanamızda həmin həkimimiz, ginekoloquz var. Bəli. Bir komanda şəklində çalışırıq. Təbii şans şey həmin ə xanımız doktor Mütəranə xanım hansı ki bizim birbaşa həmin istər Qaracəhr, istər böyrək köçürülməsi icra olunmuş xəstələrimiz birbaşa onun nəzarətinə keçir hamiləlik sonlanıb doğuş icra olunana qədər. Nə görəsə bir də doktor bəzən tamaşaçılarımız soruşurlar yaxud özümüz də bu hallan qarşılaşırıq. Bəzən xəstə qeyd edir ki, mənim öz böyrəyimdə qalıbdı. Üçüncü böyrək də köçürülübdü. Bu hansı hallarda olur? Böyrək çatışmazlığından əziyyət çəkən ben... xəstələrdə hər iki böyrək sıradan çıxmış olur bəcə bu şeyini verək. E, Xəstələr soruşurlar onu. Hər iki böyrə çıxmış olur və fəaliyyətini dayandırmış olur. Böyrə köçürməsi əməliyyatı elədiyimiz zaman biz əksər hallarda biz dediyimiz, yəni Mirzəlal doktoru və komandası nəzarət tutmuram. Biz transplantasiya əməliyyatının həkimləri dünyada. Bəli. nəzarət edirəm. Biz e, böyrə transplantasiyası icra etdiyimiz zaman 90-95% hallarda xəstənin fəaliyyətini dayandırmış və ya daşı yarıtmaz fəaliyyət göstərirəm. Böyrəyi çıxartmırıq. Hansı hallarda böyrək çıxarılır? Yəni xəstənin fəaliyyəti dayanımış böyrəyi. Böyrəklərin hər ikisində aşırı miqdarda daşlar olduğu zaman, böyrəklərdə polikistik xəstəlik olub da həmin kistlərin içinə qanaxmı olarsa, həmin kistlərdən istərsə daş səbəbindən, istərsə də polikistoz səbəbindən böyrəklərin içərisində iltihab olmuş olarsa, bir qrup reflü xəstəlikləri var. Yəni bu nədir? Sidik kisəsindən sidiyin geri qayıtması xəstəliyi. Hansı ki, bunlarda böyrəkdə çatışmazlıq olur və daimi istər sidik kisəsində, böyrəkdən gəldiyi üçün və yaxud da sidik yollarında infeksiyanın, iltihabın olduğu hallarda. Bu kimi hallarda xəstənin böyrəyi çıxarılır. Çünki bizim əsas qorxduğumuz, əsas ehtiyat etdiyimiz məqamlardan bir odur ki, Əməliyyatdan sonra xəstələrə immuniteti zəiflədən immunospresiv dərmanlar veriləcək. Məcbur olaraq, bunun fonunda onsuz da immunitet zəifləyir. Orda da kiçik bir iltihab olarsa, infeksiyalarsa bu dərmanların təsiri altında daha da aqressivləşib, hətta xəstənin ölümünə qədər aparıb çıxarda bilər. Bu hallarda böyrəkləri biz çıxardırıq xəstənin böyrəyini. Bu da iki üsuldən, iki e, yanaşma var burada. Birincisi eyni seansda, yəni böyrək köçürülməsırasında xəstəyə nö başqa iki əməliyyat tətbiq etmək, böyrəklərin çıxarılması və böyrəy köçürülməsi və yaxud da ki, bir neçə həftə əvvəldən böyrəklər çıxarılır, sağalır xəstə, tamamilə özünə gəlir, ondan sonra böyrəy köçürməsi əməliyyatı olunur. Soruşsa siz hansını eləmək daha Bəli. üstündür? Bu artıq situasiyon bir məsələdir. Bu artıq cərrahın təcrübəsinə, xəstənin ümmi vəziyyətinə, xəstənin E, mərhuz qalacağı, iki əməliyyatı qaldırıb qaldıra bilməyəcəyinə vəsar səbəblərə görə təyin olunur. İndividual bir şeydir. Mütləq elə bir şey yoxdur ki, eyni seansda olunsun və ayrılıqdakı ayrı və ya hətta ki, ayrı seansda olsun. Bizim şəxsi təcrübədə eyni seansda elədiyimiz də var, ayrı seansda elədiyimiz də var. Məsələn, elə bir xəstəmiz olub ki, böyrəklər ciddi mənada iltihablı, iltihabı infeksiyona göstərici əlamətləri laboratoriya müayinələrində aşağı düşmür daimi temperaturları varmış. O xəstə biz məcbur qalıb, birinci seansda böyrələr çıxarılıb, 3-4 həftə o iltihab yatışdıqdan sonra böyrəy köçürmə əməliyyatı eləmişik. Elə xəstəmiz də var ki, eyni seansda eləmişik. Məsələn, hal-hazırda bir xəstə planlaşdırıb, böyrə bir etmə onun əməliyyatını eyni seansda eləyəcək. Həm böyrələr çıxarılacaq, həm də böyrəy transplantasiya olunacaq. 2 dənə xəstəmiz əməliyyat hazırlaşan var ki, onlara gün vermişik. Birinci böyrələr çıxacaq. Təqribən 3-4 həftədən sonra buna həkim qərar verir. Bəli. Bə bu, bu tibbi də xəstəyi dəyişir. Xəstənin xəstəyi dəyişir, tibbi qərardır. Bəli. E, və tibbi göstərişlər əsasında olur. Bəli. Doktor, mən istərdim bu orqanın köçürülməsi ilə bağlı başqa sual da verim sizə. Daha sadə dildən mümkün qədər izah edin, xahiş edirəm. Nəzərə alaq ki, auditoriyamız ictimai bir auditoriyadır. Hər kəsin başa düşəcəyi şəkildə. Bütün halda bu bir bu bir parça deyil ki, bir hissəni kəsib başqa bir istetikəsiz. Söhbət çox xırda-xırda damarları bir-birinə tikməkdən Təbii. gedir. Yəni insan düşünəndə fikirləşirsən ki, bunu necə mümkün də tikmək. Bu çətinliyini də izah edərdiz bizə. Bilirsiniz. Proses necə baş verir? Ümumiyyətlə orqan naqli əməliyyatının ən çətin tərəfi hansıdır? Həkimi ən çox yoran, ən çox əmək tələb edən nədir burada? Bilirsiniz, orqan transplantasiyasının bütün mərhələləri vacibdir və Yəli. bütün mərhələləri çətindir. Mən hər zaman hər kəsə izah edirəm, orqan transplantasiya prosesi bir zəncirdir. Bu zəncirin hər hansı bir həlqəsində qopuqluq olarsa, bu hadisə fəsaddlaşar. Fəsaddlaşdığı zamansa fəsad fəsada gətirir. Ciddi problemlər yaranır. Əvvəla orqan transplantasiyasını icra edən həkim bəli. Bu orqan transplantasiyası işinin təhsilini almış olmalıdır. Tam təhsilini. Bu kənardan baxıb 3 aylıq, 6 aylıq görməklə kurslardan olan bir iş deyil. Bu işin təhsil alınmalıdır. Bütün dünyada bu belədir. Məsələn Karacər böyrək transplantasiyası edən və ya hətta mədəaltı vəz transplantasiyası edən ümumi cərrah normal ümumi cərrahi ixtisasını alır, 5 illik o universitetdən əlavədir bilirsiz. 5 illik təhsilini alır, ondan sonra isə müvafiq mərkəzlərdə təqribən 3 il, ortalamadı, 5 il olan var, 2 il olan, 3 il sırf orqan transplantasiyası sahəsində təhsilini alıb və çalışmış olur. Ondan sonra orqan transplantasiya əməliyyatını icra edə bilən səviyyəyə gəlib çıxmış olur. Bunun çətinliyi bu təhsilin alınmasıdır. 1. İkinci tərəfdən isə icra olunan orqan transplantasiyası həyata keçirən tibb müəssisəsinin bu əməliyyatı qaldıra bilmək qabiliyyəti olmalıdır. Yəni maddi-texniki baza nöqteyi-nəzərdən, bir mənalı olaraq, olaraq. Burada xəstəxananın tibb bacıları, xəstəxananın personalı, xəstəxananın sanitarları, laboratoriyası, şüa diaqnostika şöbəsi yəni diaqnostika şöbəsi Həm. və digər həkimlərin, dializ şöbəsinin olması mütləqdir, kardioloqdur, nefroloqdur, vəsəl bütün ixtisasçılar, bilirsiniz, o puzzle-ın hissələri kimi tam olmalıdır. Ben. Birində bir qopuluq olarsa, bu iş baş verməsi problemə girər. Əməliyyat icra olunur, dünyanın ən gözəl əməliyyatını icra edəyirsiz, amma əməliyyatdan sonraki baxımda problem yarana bilər. Bunun anesteziyoloji xidməti, bunun reanimasiya xidməti, məsələn, elə bir anesteziyoloji və reanimasiya xidməti olmalıdır ki, bütün qrupda olan xəstələri özündə cəmləşdirə bilsin. Məsələn biz tək böylər üzərlə deyil ki, uşaqlar üzərində də orqan transplantasiyası əməliyyatı icra edirik. Məsələn, bizim ən kiçik qara cəzər transplantasiya etdiyimiz 6 aylıq, 7 aylıq 6 kq uşaq üzərində. Yəni 6 kqlıq uşaq nə deməkdir? 6 kqlıq uşaq üzərində qara cəzər köçürmə əməliyyatı. Bunun anesteziyolog, yəni narkozu insanlarımız tam çəyləsin deyəm. Bunun anesteziyologiyası, narkozu ilə yəni əməliyyatın aparılması, əməliyyatdan sonra reanimasiyası, bunun uşaq pediatri, yəni bunlar Əgər hər hansı biri olmasa, bu əməliyyatlar icra oluna bilməz. Əməliyyatın texniki tərəfdən çətin. Böyür də həmçinin. Məsələn, ən kiçik yaş icra etdimiz 4 yaşlı uşağa böyrək transplantasiyası. Axı uşaq orqanizmi böyüyən orqanizmdir. Bəli. Bunun əlavə metabolik prosesləri var, bunun hormonal problemləri var, bunun inkişafı, böyüməsi. Axı bunlar hamısı yerinə qoymaq lazımdır. Uşaq metabolizmasını bilən pediatrınız olmalıdır ki, bunların hamısını dəstəkləyə bilsin tək əməliyyatda hadisə bitmir. Təbii ki, əməliyyatın özü də texniki olaraq çətindir. Bun bilirsiniz, orqan saçışmazın əziyyət çəkən xəstə. Tutalım ki, qaraciyər böyrəy saçışmazdır, əziyyət çəkən xəstə. Bu xəstədən tək bir orqan axı yarıtmaz deyil. İstər böyrəy, istər qaraciyər saçışmazdır, əziyyət çəkən xəstə olsun. Bunlarda ən yaxşı halda 2-ci dərəcəyə qədər ürək ağciyər saçışmazlığı var bu xəstələrdə. Hələ ki bizim insanlar gec vaxtım iradə etdiyinə görə digər orqanlarda əziyyət çəkmiş olur, zədələnmiş olur. Yaxşı, pis mənada öz nəsibini almış olur. Bunların hamısını idarə edə biləcək bir komandanın olması mütləqdir. Əməliyyatın özü təbii ki, çətindir, texniki olaraq icrası çətindir. Orda kiçik mikrozbiz mikroskoplarla işləyirik. Mikroskopik ölçü olan damarlarıdır. Donur tərəfin əməliyyatı vacibdir. Orqan elə bir şəkildə çıxarılmalıdır ki, təşkil bura köçürülə bilsin. Yəni Aynen. onun ən mikroskopik damarları, ən mikroskopik arteriyası, venası elə bir şəkildə qorunub çıxarılmalıdır ki, bu tərəfdə transplantasiya oluna bilsin. Həmin o göz normal gözdə görünə bilməyən eee damarlar burada bərpilə bilsin. Bərpilənsə və işləsin. Ona görə qeyd etdim ki, bu bir parça hissəsi deyil ki, kəsib parasatikəsiz, yapışdırasız söhbət orada incə-incə, gözlə, adi gözlə görülə bilməyən damarlardan bir söhbət alır, gedir, bəli. Və eyni zamanda xəstənin əməliyyatdan sonra evə çıxdıqdan sonrakı məsələləri. Bilirsiniz, mən xəstələrə və qohumana deyirəm, bu əməliyyatlar tutsam ki, öçükləsi, yırtıq, apenset, ürək əməliyyatı kimi deyil. Əməliyyat oldu, bitdi, getdi, xeyr. Əməliyyatdan sonra məsələlər var axı. Əməliyyatdan sonraki dövrdə bu xəstələrin hamısı həkim tərəfindən Bizim tərəfimizdən, nefroloq tərəfindən, böyrə həkimi tərəfindən mütəmada nəzarətdə qalan xəstələrdir. Əməliyyatın ilk 3 ayında həftədə 2, 10 gündə 1 gəlməyə şərtilən bunlar gəlib analizlərini verir, müayinələrdən keçir və sonrakı dövrdə də xəstənin nəticələrindən asılı olaraq bu müayinə e, periodları biraz genişlədilmiş olur. Amma daimi nəzarətdə qalmış olurlar. Digər bir tərəfdən transplant cərrəhləri arasında belə bir deyim var, xəstələrlə transplant həkimlərinin e münasibəti katoliklərin kəbini kimidir. Boşanma qadağandır. Bizdə də həmin vəziyyətdə ayrılıq davam ömürlük, edir. Bəli, bəli. Xəstələrimiz biz yorulmuruq əslində. İndi bizim işimizdir. O barədə bir qayğığımız, problemimiz yoxdur. Amma xəstələrimiz adi diş müalicəsinə getdiyilər, getdiyi zaman belə bizdən zəng edib məsləhətləşirlər. İndi çox təəssüflər ki, biraz dəb halına alıb ehtiyacı olmayan insanlarda estetik müdaxillərə e, həvəslidlər. Ona belə bizdən soruşurlar ki, tutaq ki, e, nə bilim filan dodağıma filan iynə vurdurmaq istəyirəm, o olarmı, olmazmı? Soruşmalıdırlar mı əslində doktor? Belə deyim sizə, e, nəticə itibarı ilə bu orqanizmə olan bir müdaxilədir. Onlar soruşmaqda həm əmin olmaq istəyirlər, həm də ki, bir məsləhət üçün soruşurlar ki, məsələn bu dişimi çəkdirməliyəm, mən nəyin əməliyəm? Məsləhət verir ki, diş çəkilməsdən 1 gün əvvəl və 3 gün tutalım ki, filan antibiotik istifadə elə profilaktik olaraq. Və ki, e, ya xodda ki falan rayondayam, bu müdaxilə olmalıdır, yox məsləhət deyil. Məsələn, gəl şəhərdə olun. Çünki yenə də qorumağa çalışırsınız. Nəyə görə? Təbii ki, nəyə görə? Məsələn, həmin əməliyyat həmin müdaxilə o rayon tibb müəssisəsində oluna bilər. icra olunur. Amma bir problem çıxarsa, artıq orada müdaxilə çətin olar. Deyən istirir ki, nəzarətimizdə olsun, hər zaman müdaxilə olsun. olsun, olsun. Bəs böyrək köçürülmüş bir xəstədə başqa bir əməliyyat icra oluna bilərmi? Deyək ki, ürək əməliyyatı ola bilərmi, ağciyər əməliyyatı ola bilərmi? Yəni bu böyrəklə əməliyyata girə bilər həmin xəstə? Təbii ki. Təbii ki, xəstələrimiz orqan köçürülməsindən sonra hər şey qaydasında, ciddi halda sağlam fərdə çevrilirlər. İstənilən əməliyyatda ehtiyac indi ehtiyacları olmasın, ehtiyac olarsa təbii ki, oluna bilər. Var elə bir xəstəmiz, xəstələrimiz bizim də var o xəstələrimizdən. Hansı cəmliyyətdən ki, sonra kimi e, dövrdə ürək əməliyyat olunan var, e, bağırsaq əməliyyat olunan var, hər hansı bir səbəbdən tibbi müdaxiləyə məruz qalan onlar xəstələrimiz var. Normalda davam edirlər, onlar da bizlə. Bu zaman artıq həkimlər də bizlə kontakta keçirlər ki, bəs budar məni vurmaq olar mı? bunu istifadə etmək olar mı? biz təbii ki onların bütün suallarını qarşılayırıq. Bəzən biz sosial mediada görürük, deyək ki, anadır ya atadır xəbər yoxdur ki, donuru öz övladıdır. Əməliyyatdan sonra xəbər olur ki, donuru öz övladıdır. Belə hekayələrlə də qarşılaşırsınızmı? Var, təbii ki bizim e, təcrübədə çox olur belə. Məsələ burasındadır ki, e, valideyn övladını hər zaman qorumaq istəyir, qorumağa bəli, çalışır. Qımır, bəli. Ona görə də e, çox zaman istəmirlər ki, övladı donur olsun. Qorxurlar. Nəticə etibarilə bu bir əməliyyatdır, bu bir ciddi əməliyyatdır. İstər belə donurulsun, istər qaradiyərdə donursun. Nəticə etibarı ilə ciddi bir prosesə, əməliyyat prosesinə məruz qalır bu insanlar. Ailə də qor qor qoruma məqsədi müxtəlif səbəbləri var. Məsələn, səbəb var ki, ailədən iki fərdimiz riskli bir əməliyyata məruz qalır. Tamam ki, o düşüncə var. Məsələn, e, qorxurlar ki, övladlardan nəsa olar. Ona görə qarşı çıxırlar, istəmirlər. Amma bu bir e, insan 18 yaşından sonra azad özünün verəcəyi bir qərardır. Və Övladı onu qərarını verir, əmrlət olmaq, donor olmaq istədiyini bildirdəndən sonra xahiş edir ki, vəs valideynin bilməsin əməliyyatdan sonra deyər. Burda e, qeyri qanuni hər hansı bir şey yoxdur. Bəli. Təbii ki, burada bir insan həyatını xilas etməkdir. O da övladın haqqıdır. Belə deyim sizə, bəzən e, bizim çevrəmizdə də, mənim çevrəmdə də insanlar olur ki, e, niyə elə demir demirsiniz? Qoy bilsin, bilməlidir. Bəs e, siz onun hüquqlarını pozursunuz. Amma digər tərəfdən olaraq, pasiyentin hüququ var. Pasiyent, yəni donur. Bu işin konfidensial olduğunu istəyir. O istəmir ki, ətrafda kimsə bilsin. Bəlim. Bu hər birimizin Bə, hüququdur. Bəli. Bu gizli saxlamaq onun haqqıdır. Deməyə də bilər. Bəli. O hüququ, Bəlim. o haqqı da biz ondan ala bilmərik. Ona görə də biz e, demiriy əmələt hazırlığı müddətində, əməliyyatdan sonra mən bilir, sə, xəstə, mən isə bir şəxsə donor kimi kimi bilir doktor. Məsələn, onlar deyirlər ki, e, tanışdır, ya məsələn, e, qohumlardan biridir. Bəli. Bu adla aldaddılar onu, razılaşdırılar əməliyyat, aldaddılar. Amma Bəlim. mən sizə bir şey söyləyim. Ə çox bir maraqlı bir haldır. Bizim çox elə bir xəstəmiz olub. Hər nə qədər əməliyyatdan öncə xəstə donorun kim olduğuna etiraz eləmiş olsa da, əməliyyatdan sonra çox normal qarşılayır. Və minnətdar olur. Bəli, çox sevinclə, minnətdarlığı ilə qarşılayır, sevinir buna. Bax mən sonra deyim. Bilirsiniz, biz hər birimiz insanamız, biz yaşamaq istəyirik. E, mənim ixtisasım elə bir ixtisasdır ki, son mərhələdə olan insanlarla biz işləyirik də. İstənilən yaşda, istənilən ağırlıqda olan insanlar bizdə də bizdə deyili, biz yaşamaq istəyir. Bəli, insan son nəfəsinə belə yaşamaq istəyir. Bax, bir e, xəstəmiz vardı, həyat yoldaşı da həkim idi. Qadın gəlmişdi. Mən dedim ki, illər əvvəl dedim ki, orqan transplantasiyası olunmalısan. E, Səf eləmirəmsə oğlu idi. Donur olmaq istirdi. E, ana qatı şəkildə razılıq vermirdi. Nəysə bunlar çox getdi gəldi. Məndə Gömrat başqa yolu yoxdu. Bir dəfə dedilər ki, ağır xəstəsi qapıda gözdür. Onlar növbəsiz. Yəni təbii ki, növbəsiz girməlidir bu xəstələr. Eee, şeydə e, oturacaqda? Bəli. Gətirdilər. Əlil arabasında. Arabasında xəstənə gətirdilər. Ağır bir vəziyyətdə həmin qadın dedi, "Doktor, mənim üçün fərq yoxdur. Kim olursa olsun, mənim donurum olsun. Mən yaşamaq istəyirəm." Mən yaşamaq istəyirəm. Donur kim olursa olsun. Xəstələr özlərini o vəziyyətə gətirməsinlər. Nəticə itibara bu insan yaşamaq istədiyi üçün son məqamda hər şey razılaşır. O dərəcədə ağırlaşdırma olmaz. Xəstə özü də ətrafında. Həç vaqanda müdaxilə olunsa, zamanında əmrətonda xəstələrin nəticəsi də qənaət baş olur, yaxşı olur. İnsan yaşamaq necə istiyir. olur? Yəni adam gözünü açır və ona oğlu yaxud qızı deyir ki, sən də onların mən idim. Adətən ilk dedikləri söznə olur və şahid olursunuzmu bu dialoqları? Vallah, belə deyimsə, ilk e, dedikləri ilç 3 saniyə 4 saniyə bir söz deyə bilmirlər. Sadəcə bir-birinə baxıb. Yəni biz onu e, görmə, yaşamaq lazım. İnsanlar qismət olsa mən sizi dəvət eləyirəm bir gün bərabər sizə şahid hə, olarsan. Anların şahid olmaq istəyirəm. Yəni bilirsiniz, insanlar e, söz tapa bilmir. Bəzidir doluxsunur. İndi bu ruhen olan bir şeydir Bəlim. və hisslərlə hisslərin verdiyi bir reaksiyadır. Təsəvvür elə sən övladına həyat vermişdin, indi həyat verdiyin övlad səni həyata qaytarır. Qəsarət yetirin ki, biri-birinə sarılıb, nə bilirəm, bir istəkə danışa bilməyən insanlar da olub. Yəni e, bəzən deyirlər ki, sözlərin bitdiyi andır. Bəlim. Yəni e, artıq hər hansı bir cümlə qurula bilmir, kəlmələr tapılmır. Bax, elə bir an yaşanılır. Əziz qeyd elər xanımlar, həyat yoldaşlarına qarşı daha çox fədakâr olurlar, nəyin ki kişilər. Siz də bunu təsdiqləyirsiniz? Belədir, bizim e, donurlarımız arasında biz e, mütəmadi statistik aparırıq. Konfranslarda çıxışlarımız olur, yazılarımız olur. Təqribən e, donurların kişi-qadın nisbəti e, orqan verənlərin, istər qaraciyər donuru, istər e, böyrək donuru olsun, təqribən biri-birinə yaxındır, təqribən. Amma qadınlar üstünlük təşkil edir. Yəni həyat yoldaşlarına? Həyat yoldaşı, hə. bacı, ana, yəni qadınlar daha çox üstünlüyü təşkil edir. Mən düşünürəm ki, bu üstünlüyü təşkil etməsi e, qaynana, üstünlüyü təşkil etməsi Hətta qaynana var, var gəlininə yaxud kürəkənə orqanı verən var. Var. Kürəkənə qaynanasına qaraciyər verən var. Qaynana gəlininə böyrəyini verən var. Ondan sonra e, var belə xəstə qruplarımız var. Qayna tasına böyrək verən var. Yəni e, bu düşünürəm ki, qadınların üstünlük üstünlük təşkil eləməsinin səbəbi bir bizim coğrafiyada yaşayan insanlarımızın məncə psixoloji vəziyyətinə bağlıdır. Qadın e, ocağı qoruyandır. Daha fədakardır. Qadın fədakardır. Bizim qadınlar ailəsini qoruyandır. E, hətta mən düşünürəm ki, e, gəlinə öyləni verən qaynana oğlunun ailəsinin dağılmamasını şərait yaradandır. Bəli. Yəni ki, bunların ailəsi davam eləsin. E, qadınlar daha fədakardır, bəli. Dədim kimi üstünlük təşkil edən qadınlar da onların donurlarımız çərçivəsində bacıdır, qardaşına verən. Bəli. Bəraz belə də fədakarlıq amma dediyim kimi təqribi yaxındılar donorlar. Həçsizlik, elə işlərə qarşı həçsizlik də eləmirik. Bəli. Təqribi yaxındılar. Biri var qadın, məsəl üçün atasına verə bilər, böyrəyini, orqanı qardaşına da verə bilər. Mən birbaşa ailə daxili münasibətləri soruşmaq istirdim. Yəni kişilər mi həyat yoldaşlarının daha çox ə, orqan veriblər yoxsa qadınlar mı? Deyirəm təxminən yaxındırmı qadınlar üstünlük təşkil edir? Qadınlar təşir. daha çox. Məsələn, e, belə deyim, e, qaynına böyrəyini verən xəstəmiz var qadın öz qayınına öz qayınına verən var. Əksisi olan da var. Əksisi olan da var. Məsələn, e, qardaşının yoldaşına qara zəri verən kişi donorumuz var. Bəs bu donorların özlərinin psixoloji hazırlığı nə qədər əhəmiyyətlidir, doktor? Bütün Mələk halda edimsə, mən e, bu bəlim, ciddi bir məsələdir. Hətta e, dünyada da bu işi görən insanlar arasında psixoloq bizim əməliyyatımızın hazırlıq mərhələsinin əsas parçalarından biridir. Bir məna olaraq donurlar müayinədən, əməliyyatdan öncə psixoloq müayinəsində olurlar. Onların psixoloji olaraq əməliyyata hazırlığını biz bilməliyik. Burada başqa məqam da var. Psixoloji olaraq baskı altında olan insanlar da ola bilər. Məsələn bunlar nədir? Məcbur edə bilərlər Bəli, onları. Məsələn bunlar nədir? Biz e, rast gəldiyimiz və e, əməliyyata yox dediyimiz xəstələrimiz, donurlarımız olur. Məsələn, e, gəlin đi e, yoldaşına, qayınına və ya x də şey, nə bilim, qayını uşağına orqanını vermək üçün gəlib müraciət eləyir. Biz hiss eləyirik onu və psixoloqa göndəririk. Orda bir baskı var. Hə ola bilər ki, ailədə heç kim onu məcbur eləməyib ki, ged ver, sən kölə ol. Amma burada belə bir məqam var ki, e, qadın işləmir, yoldaşı işləyir. Nə bilim, indi hər bir ailənin özü bir xüsusiyyəti var da, ya ayrı boşayırlar, bir şey eləyirlər, məmnun olurlar. Ona görə bəzən məcburiyyət qarşısında olanlar ola bilər. Bütün dünyada tətbiq edilmir. Ona görə bu müayinənin bir parçası psixoloq müayinəsidir. Psixoloqunu müayinə edib, e, könüllülüyünün şübhəli və ya da ki doğru olduğunun qərarını verib, təbii ki, gizli olaraq biz ona məlumat verir və bu biz bu minvallarla onu donur kimi tibbi olaraq uyğun deyilsən deyib hazırlıqdan çıxardırıq. Elə donurlarımız da olub ki, bizə e, şəxsi telefonumuza ya SMS-yə, ya WhatsApp-a yazıb ki, mənim məcbur edirlər, mən vermək istəmirəm. Belə hallar bulunur? olur. Olur, yox, normal bu ailə münasibətləri daxil ola bilər də. Və yaxud da ki, e, mən bilmirdim ki, bu belə bir ciddi əməliyyatdır. Mən bilmirdim ki, bu ciddi əməliyyatdır. Mən əməliyyattan qorxuram. Xoşum ki, hər birimizdə ola bilər də bu. Bəli. Ya məsələn ailədə gəlinib, emosional bir şeylə deyir ki, burada kişi də var, qadın da var bunların içərisində donurlardan. Məsələn, gəlir deyir ki, ə, ata gəlir deyir ki, məsələn, mənə orqan köçürülməsi olmalıdır. Kim olar? Oğluudur ki, mən emosional olaraq. Bəli. Amma müayinə prosesində gəlib çıxdığı zaman nə qədər ciddi bir hadisənin olduğunu fərqinə varandan sonra Bunu hamısını tək-tək izah edirsiniz, deyilmi? Yəni Bəli. nə baş verəcək, orqan necə götürüləcəkdir? Buna hazır olmalıdır. Bunu vəblətdə İza, izah olunur. Hətta ə, xəstədən və donurdandan icazə alınması, icazə alınması şərti ilə video çəkilirik ki dəlil kimi. Bəli, ki bəs yani hər şey izah olundu. E, tək dəlil üçün deyil. Ola bilər ki, nəsə yadından çıxar, təklif edib izlətdirə də bilərik ki, bəli, bir də izlə. Bax Dəli. ki, belədir, riskləri budur. Dəfələr izah olunur, ondan sonra e, tibbi olaraq hazırlıqları başlayır və əməliyyatdan sonrakı məqamlar var. Mən bütün xəstələrimizə hamısına tapşırıram ki, əməliyyatdan sonra donurlarınıza diqqətli olun, diqqət eləyin. Əməliyyətdən qabaq onlara qarşı olan hörmət və sevinciniz nə idisə, əməliyyətdən sonra iki qat artıq olmalıdır. Burda donurlar psixoloji bir məqamları var onların. Bu nədən ibarətdir? Əməliyyətdən sonra həqiqətən də donurlara tibbi olaraq əlavə bir müdaxilə ehtiyacı yoxdur. Çünki sağlam insandır. Böyrəyinin birini və ya hətta qaraciyərinin bir hissəsini verib, qısa müddətli reabilitasiya olur, sağalır, hər hansı bir şey ehtiyacı olmur. Xəstə üzərində isə daha çox iş olur. İstər onun əməliyyatdan sonra sarığılarıdır, onun müayinəyə gəlib getməsi də və sar və sar. Və bu buna görə də e, xəstəyə daha çox diqqət ayrılır. Əməliyyatdan sonra donurlara diqqət ayrılmadığı zaman mənəvi diqqətdən söhbət gedir. Çırnıyırlar. Onlar belə bir psixoloji bir problemə girirlər ki, aha, mənim nazımla oynayırdılar. Məni sevdilər. Böyrəy verənə qədər ki, bən bən mənim orqana ehtiyacım var idi. Onlar istifadə olunub kənara atılmış şeyinə girirlər, psixologiyasına girirlər. Hətta dünya ədəbiyyatında intihar edən donurlar var belə. Belə olmaması üçün də mütləq donurlara da əməliyyatdan sonra eyni diqqəti, qayğını səvirə göstərməlisiniz. ailələr, lazımdır, ailələr donurlarla xüsusilə də əməliyyatdan sonra uzun müddətə həmin münasibəti, hətta mən deyərdim, daha artırını davam etdirməlidilər. Gəldiyinizə görə təşəkkür edirəm doktor. Bir də unutmamalıdılar ki, onun xəstəsinin yaşama səbəbçarı O, 30% həkimdir. Bəli. 70% donurdu. Çox sağ olun, doktor. Siz sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, cərrah, transplantoloq Bircəlal Qazimi idi. Biz sizinlə söhbətəşirik, sabah yenə eyni yerdə, eyni saatda sizin görüşünüzə gələcəyik. Sağ olun, sağlamlıqla qalın.